Gözde Hələsi başladık. Ah, yaxşı, Salam qardaş. değerli vətənlərim. Allah sizi var eləsin. Allah sizi bərxudar eləsin. Zəki bəy elə indi qoşulduq. Bağı göstərmək istəyirdi gördünüz ki. Elə yox, qoy, belə göstərmə daha. Hayır. Necə deyim, uğraşlar tulaları da görər hökumətin. Əziz vətənlərim, hər birinizi salamlayıram təkrar. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Yarım saat efirə tez çıxdıq ki, yarım saatda tez bitirək. Deməli, Zəki bəydən birinci Zəki bəy qoşulub, sonra Elşad bəy qoşulacaq. Çox güman ki, hər şey gözəl olacaq, hər şey qəşəng olacaq. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, üzr istəyirəm, bir stolumu düzəldim. Hə, Zəki bəy, baxıram bağdasınız, gözəl daça var, harsa kənd həyatına uyğun. Yəqin ki orada indi mən görmədim, sonra görə baxarıq. İnşallah, inşallah. Gözəl nələrsə yetişdirmişsiniz. Hadi. Gözəl həyat, sadə həyat, amma vətənin ayrı yeri var. O, Vətənin düz, də düz. yeni bir savaşa başlamaq istəyir İlham Əliyev. Biri var orduda olasan, məcbur savaşasan, amma devlət sərhədini keçmək olmaz, axmaq əmrləri icra eləmək olmaz. Bunu başa düşdük. İlham Əliyev ermənidir, ətrafı da ermənidir. Ancaq xalqa xəyanət edir. Zəki bəy, mən xüsusi təyinatlardan danışdım. Yəqin baxdınız xüsusi təyinatlar Hadi, necə məhv hadi. ediblər, ordunu necə Təmiz. məhv ediblər. Düz, düz. Çor qazilər necə məhv edilər, şəhid anaların. İndi müharibəyə hazırlaşırlar. Mən dəqiq öyrəndim. Mən həm ordudan, həm başqa liniyalardan öyrəndim ki, bu ay müharibə etmək istəyirlər. Bu ay uzağı gələn ayın əvvəli, hər nəysə belə. Zəki bəy, hansı xiyar savaşa gedər İlham Əliyevlə? Artıq bu şəhidlik də deyil, bu İlhamın maraqlarının, Putinin, Erdoğanın maraqlarının savaşıdır. Hansı xiyar oğlu, xiyar İlhamın əmrinlə savaşa girər? Buyurun Zəki bəy. Sağ ol, Allah razı olsun kardeşim. Doğrudan da çok böyle bir geniş suala sen toplundun. Çok güzel bir sual da koydun. Hansı bir mesela için düşüncesi olmayan buna göre gider sağ ol. Gideceğiler abi kardeşim. Çünkü görürsen de o Elşad kardeşim o günleri bir çıkış evlerinde koyun gösterdi. Koyun sen de dükkan lazım bu heyvan ne bileyim ne. Bizim millet koyun günündeydi. Koyun günündeydi. Yani o ne de o öldürdüler ha iğne vurdu bu bir gayret onun sosyal derman vardı iğne dermanı var vurdular Hacı Şahin'e öldürdüler bir kelime o yaxşı söz demişti o demişti ki koyunların yanında ki aparırsan koyunun birini kesmeye o biri koyun gözlüyor ki ne vaxt məni kesecekler yani şüphe bizim de milletimiz həmin bu haldadır koyun gününe koyup millet ona göre de Elşad kardeşim de çok güzel gösterdi onu hakikaten düz nöqtəsinə vurdu ki İndi siz bir baxın görün ki millet necə qoyun günündədir. Əlinə silahı alacaq, hələ bir özün də görürsən də dəfələrlə də çıxartmışsan. Necə lazımdır ürək, xalqın ürək sözlərini həmin o qazilərə demisən ki, ad nədir? Bu nədir? Buradan diktatorsun, baş uca qoyun açır, siz sonra cənab deyirsiniz. Ay nə bilim, fəxr edir. Bəziləri meyxana deyirlər ona məsələn. Belə alçaqlar da var, baxıb görürsən. O, Rasim Balay Babək rolünü oynayan məsələn üçün lap məni şoka saldı. Sən onda çox gözəl söz dedin ona. Həqiqətən də xalqın, millətin sözü bu qədər qeyrətli qorumuşdun, bu qədər mənliyi qorumuşdun. İnan yinən ki, mən nə qədər adamlar zəng vurub deyiblər ki, halal olsun ey Qabilə. Hələ bizim ta dilimizdən, ürəyimizdən gələn sözü elədi de orada ki, mənliyini, qeyrətini aşağı salıb milli qəhrəmanın adına gör kimi yazır. Yazır ki, elə sən həyatda Babəksən, mən isə Babəkir oynayam. Kül sənin kişi başı var. Heyrətli və bənliyi və. Nə gün desən ha sən. Və Rasim Balı, mən sənə bir söz deyim də, kişi yanı da gəl oturaq da məsələn. Qabaq sənə mən həqiqətən böyük hörmətim var idi. Bir evdə ki, üç dənə qəhbə ola, iki dənə oğraş ola. Sən mənə necə Babək sözünü deyirsən? Düz oturaq, düz danışaq da gəldi. Yalan deyirəmsə, tükür mənim üzümə. Dinəcək ki, sən yalan deyirsən. Bu adam iki dəfə qumarda dalını düzüb. Buna görə də indi müharibə bax qardaşım deyir ha. İki dəfə dalını qumarda düzüb. Yalan deyirəmsə, dinən ay bir qeyrət kişi. Kim sən sən yalan danışsan. Bir Allah şahidi bir kəlmə söz yalan danışma.
Yafede arvadın babala. Sen bundan ne sen buna bağdaş değilsin. Ne günde sen hala sen hala. Yok sen gör ne gündesen ki sen buna Babek değilsen. Özde Rusya'nın tarihçileri Babek'in adını şeylerden nerede Cavidan'ın gırkı çıkmamış ya bu Cavidan arba. Bu yalan söhbet daha. Almayıp onlar vardı. Bunu koşup Ruslarla Fars rejimi. Bunlar düzleşiyor. Bunu düzeldiler Ermenilerle, Ruslarla, Farslar bir yerde ki belantısına. Çünkü Kabil o günüsü danışırdı Şumerlerden. Ben prostata istemedim Zeyn Burum. Neye göre ki ta söhbet el eylesin. Ahı, ben tarihçiyim de tarihi güzel bilirim. Hemen o Sümerler bizim ulu ecdatlarımızdı. Ona göre bizde bu EQ seviyesi var. Sümerler bizim ulu babalarımızdı, ulu ecdatlarımızdı. Açın dünya tarihini bunun yerini de gösterin. Hemen İran arası, Irak arası bir de bizim Azerbaycan. Oranın bütün bütleri bizim Azerbaycan'ın kızıllarından düzeldi. Bizim Azerbaycan'dan olarak kızıl apardı onlar düzeldi. Hemen uzaydan gelenler bize ders verirler ulu ecdatlarımıza. Latin alifbasını, onun bir sesi kenkerli köbezinden çıkırdı yazılana göre, mitil yazılara göre. Onlar çıkırlar oradan bize yazılar öğrendirdiler. Bizim ulu babalarımıza, ulu ecdatlarımıza. Hemen o dünya tarihinde geçen Amazonkalar var. Aman zor desteler ona değil. Amazonka. Makedonya İskender ondan korkurdu ya. Pompei'yi de vurdular, yaraladılar 2000'in zilde. Eriyamızın başlangıcında Pompei'yi Kazak rayonunda vurdular ha. Kim vurdu? Aman zor destesinin hanımı vurdu onu. Yaraladı onu, temiz saldı. O emir eledi ki öldürmeyin bunu. Bunu diri götürün. Bu kadındı. Bu ne? Ben hala ben gelmişim ki bu kadınlar kılıç vurup kılıç çalırlar. Ama o çarptı kılıcı düz üleğinin başına koydu ki ben canlı özümü vermem size. Yani ki İndi siz bakın ki bu boyda bir gayreti getirip bize Farslarla, Ruslar, Türkiye'de orada olmakla yani ki sağlıklar bu ilhamı. Hadi bu adam ta iki defa dağılmıştır. Biz bundan ne gözlüyorsunuz siz? Ermeni vurabilmediği askerlerimizi kanı hamısı bunun arasındadır. Beller Eyyubov, Fuat Eleskerov, İlham Aliyev, Mehriban. Yandırttırdı onların hamısı. Mecbur edici özü yandırıp niye? Daylarına gülle vurur. Daylarını doğrayırlar. Qarabağ 44 günlük döyüşte 2000'e yakın, 2000'e yakın. Bir Allah şahidi bir kelime sözü yalan danışmıyor. 2000'e yakın. Wagner askerleri hansılar ki Livan'da, Suriye'de, Afrika'da dövüşmüş. 5 yıl oputu olan, tak dövüş yaparan adamları bizim hususi tayinatlılar 2 saat ərzində çetçe doğradılar, koydular hamısını. Biz bu yığı, biz Əfrasiya nesli, biz Oğuz Xaqanın nesli, Nuh Peygamberin nevesi Oğuz Xaqanın nesliyiz. Biz Oğuzlarıq. Bizim düşüncemiz, bizim ulu ecdatlarımızın felsefesi indi dünya dövlətlerinde işte Şumerlerin felsefesi. Ulu ecdatlarımızın dünyada bütün hamı o felsefeni işledi. Yeni bir felsefe ortaya koyabilir. Ne Anglo-Saksonlar, ne Amerikanlar, ne diyeyim Arablar, ne diyeyim hiç kim koyabilmiyor bak. Bizim felsefeyle girdiler İndiyana Jones'da. Ulu babalarımızın koyduğu felsefeyle. Yani bakın ki bizim tarihimiz hara gelir çıkır. 10 min ilmından kabak. Neye göre? Ben faktiki olarak bunu subutla diyeceğim. Çünkü biz Avrupa'yı antropoloji cəhətdən baba qabilə də baxın, mənə də baxın. Dəlikaxıran baş strukturudur bizdə. Dəlikaxıran baş strukturu. Biz indi Avropeist deyilik. Ona görə bizim EQ səviyyəmiz yüksəkdir. İndi kütləni əlbəttə ki bu günə qoyublar. Çünki burada Xruşovun da günahı var, Stalinin də günahı var, Leninin də günahı var. Bütün bunlar alçaqlar bu işi görüblər Vatikanla bərabər. İndi baxın, ketlər deyirlər ha, ketlər. Anglosaksonların o Biden deyirlər ket deyir. Bu kəngərli qəbiləsidir. Tingersi, Evropasyonlar Tingersi deyirlər, biz kəngərli qəbiləsi. Anglosaksonların 70% kəngərli qəbiləsidir. Buradan gediblər, İngiltərə azadı fəth ediblər. Çünki Etrus mədəniyyəti bizim alfavit yaradıb, Latin əlifbasını bizim ulu babalarımız yaradıb. Bunu bizə Avropalılar verməyib, bunu biz onlara vermişik. Çünki bizim torpaqdan çoxlu peyğəmbərlər çıxıb. Çünkü peygamberler hamısı avrapoid ilgidi. Ondan heç biri indi Avrapoid deyil, nigraloid deyil, astraloid deyil. Çünkü Kur'an'da görürsün Allah Teala ne deyil? Her bir millete peygamberi öz dilinde gönderdi.
Demirə öz millətində göndər, öz dilində göndərdi. Niyə deyir bunu Quranda? Çünki bunlar hamısı Oğuz nəslindəndir, tüm peyğəmbərlər. Burası dindarlar biraz şoka düşürlər də həqiqəti biləndə. İstəmirlər onu, çünki Faslar oyanına mane olur, Ruslar oyanına mane olur, Ərəblər oyanına. Niyə? Çünki onlar da milliyyətçi, milliyyətçilik, Fas milliyyətçiliyi, Ərəb milliyyətçiliyi irəli sürürlər. Bax ona görə. Amma bu bir qeyrət, alçaq, mındarı elə qoyurlar bura ki, bizim bütün kökümüzü kəssinlər. Nə qədər, bax, baxın da, qoyun gününə döndəriblər. Bax, həqiqətən də, bax, Qabil qardaşı, Belşək qardaşı, düpbədüz deyir, ha. Əsr, qoyun millər. Bir halda ki, Fark Ağayevin konsertinə qulaq açırsınız, ha, üzdən rəqə, hansını ki, şəkillərini göstərdiləri, şeytan Şükür Paşazadə ilə bunun bir yerdə, lütf, xalatda, zatda, bir abırçılıq. Onun musiqisinə baxaldı, öz-özlə, adınızı da qoymuşsun, bana biz Bakırı yıxalı. Ama mən belə Bakı tanımıram. Belə sən Bakırının qardaşım demişkən, divara qoyub gülləlemək lazım. Bu nə Bakırıdır, ha? Üzdən rağın musiqisinə sən qulaq asırsın. Utanırsınız bir, ayabır alırsınız. Bu fikirləsin de siz nəyə düşürürsünüz? Bu boyda qardaşım burada, Qabil qardaşım, sözdə axırda, özür görürsünüz ki, ged-gedə bunu sevənlərin sayı hara gedirsiniz bu qardaşım. Sevənlərin, məhəbbət bəsləyənlərin, Qabillə irəli deyənlərin, Qabilin əskəriyəm deyənlərin, xalqın əskəriyəm deyənlərin, çoxsuz bəyəm, görmürsünüz bu nə deməkdir? Bilmirsiniz bunun mənası hara gedir çıxır? Çünki Qabil yaxşı bilir ki, beyin mərkəzi işləyir. Bütün sözünü tapşırığına verir, onun hamısını otururlar, həll edirlər. Necə lazımdır düsturluğu ilə. Qısqanclığı altında, bəstürün də. Yəni, qardaşımın dediyi sözləri, Elşad qardaşım dediyi sözləri dərk eləyin. Başa düşün, biz nə deyirik? Mən buradan da Qabil qardaşım bir o Şirət Şabanova yenə bir mesajımı demək istərdim. O çünki Telegramda yazdıq ki, nədir mənə siz söz atırlar. Mən söz atmıram sənə. Mən Şirət Şabanova, həqiqətən sən deyirsən ki, Kanada'da otururam, dünya analitikasının məşhur adamıyam. Mən sənə inanmıram. Niyə? Mən sənə bunu deyəcəm. Sən deyirsən ki, Anglo-Saksonlar Turan yaradır, Türkçülük yaradır. İndi mənim bir sualım var, sənə belə bir əməlli baş sualım. Əgər Çinə qarşı Turançılıq qoyulursa, Rusiyada belə deyirsən də, yəni saxlamaq istəyirlər, burada da inam yoxdur. Çünki də ki, dalda da ki, ayrı bir dövlət qoyursan orada yaranır. Bunu mən necə başa düşüm, alternativ, yəni Turanın arxasında bir şirlə yumruq durmalı ki, başına qapaz vursun. Bunu mən necə başa düşüm? Yəni, sən aferistsən. Mən sənə inanmıram ki, sən həqiqəti deyilsən. O ki, qaldı Azərbaycanda gedən prosesə, xalqımızı həqiqətən də çox incidirlər, əzab əziyyət verirlər. Nə qədər sən dindarları tutub salmışsan. Ay, bir qeyrət. Pöz sən üzvə. Bak, nəyə görə edirəm? Bak, düşürdüm sən üzvə. Konstitusiyancı isimsən. Ay, bir qeyrət. Quranı əl basmışsan, öpmüsən. Ay, alçaq, ay, mında. Hə? Eləmişsən bunları. Bayrağımızı əyilib düzgün birini yerə qoymuşsan, birini şey saxlamışsan, öpmüşsən. Bəni onu qanuna, Allaha qarşı çıxırsan, dedim əldə. O Quranı niyə öpmüşsün, ay alçaq, ay bir qeyrə. Ay mındarada. Ümumiyyətlə, mən bir sözlə, dalına şey girən kişinin ixtiyarı var Quran götürməyə. Düz oturaq, düz danışaq. Yalan deyirəmsə, bütün dindarlar mənim üzümə tıxırsınlar. Bir adam ki, üzdən irək olsun. Onun Quran götürməyə ixtiyarı var. Düz oturaq, düz danışaq. Əbə siz nəyə baxırsınız? Mənə başım çıxmaq. Ay, mənim mətumbəti. Nəsər deyir ki, Ali baş komandanımızdır. Bir adam ki, dalını qumarda otuzub, özü ki, Nigeryalı ya, tombalant, köpəyə olayı, Allah indi rəhmət eləsin. Ona ki, Türkiyənin midi xəbər eləyəndə, o axırı zəyin vurdu, deyir ki, ay, nəyə qərərən salın onun üstünə, qoyan orada həll eləsin məsələsini, necə lazımdırsa. Bu səhə tutdu, zorladı orada da. İndi sən Quran götürmək ixtiyarın var əli bən. O səfərlərdə YouTube-da baxıram. Haradasa bir 30 saniyə, 25 saniyə səs atmayam. Bunlar buradadırlar, buradadırlar. Uzaq dölləri. Sən eləsən, çürün çətiriz, bir kişi kimi çıxasan, oturasan. Bu bir blogerin qabağına, xalqın qabağına çıxmağa çürün çatır sənin. Gəl düz oturaq, düz aşağı ayıram. Yalan dinləmsə də mındar adamsan zəki kişi. Sən gör nə qədər alçaq bir qeyrət adamsan ki, o cür nə bizim generalımız şəhid oldu. Generalımız heç şəhid oldu. Ay bir qəyrə, onun heç məzarına getmədin, onun yasına getmədin sən. Nə mındar adamsan ha sən ha? Ha? Biz də soğuk düz naşı, niyə getmədin ay alçaq?
İnanacağım bu kadar polkovnikler, zabitlerimiz şehit olublar. Ay alçak, ay mındar. Niye gitmedin sen ha? Niye onların mezar üstüne gitmesen? Niye onların yas mərasimine gitmesen? Ay alçak, gayretin yok da ki. Yoksa Allah da seni bırakmır ki gidesen oraya. Ağlı başından alıp ki gayretli, namuslu, mert, gayretli kişilerin yasına gidesen. Allah da sana izin vermir. Yalan dilemse ay cemaat, dünkü ay zeki kişi. Tüfürüm sen yüzüne sen yalan danışırsan. Bak yazın orada Qabil kardeşim. Yazın orada oxusun onu. Oxusun görsün ki mən yalan danışırım ki sen bizim şehitlerimizin mezarı üstüne gidin. Arvadın da gidemiyor. Da üç defa kumarda durdu. Necə geçsin? Ne yüzden geçsin oraya? Bilir ki geçsin orada birden biri söz atar orada. Yalan dilemse dinleyecek kişi yalan dilemse. Sen gör ne kadar alçak mındar adamsan. Utanırsan bir hareketlerine. Bambalı gibi çıkmışsan ortalığa. Orada çok danışmayın orada mənim alimliği eliyorsunuz. Sen akı bambalı adama bu alimliği eliyorlar da. Gelirsiniz ders aldı Qabil kardeşimle. Sen geri Qabil'in ayağının altını cariye sanki icazı verseniz onu sana ders kesmeyin. Ha bunun camını Elbistan qabire koyarsın. Mən həqiqəti deyirəm ha. Gel onun ayağının altından cariye gidin ki sənə o ders kesin ki kişilik ne olan şeydir, mertlik nədir, cesaret nədir, qeyrət nədir, hərbiçilik nədir. Yalan deyil ha? Dünkü zeki kişi sen bak tüpürüp sen üzüva zeki kişi sen yalan danışırsa. Alçağın alçağıyım şerefsiz adamım ben onda. Həqiqəti deyil yaxı sənə. Sənin qeyrətin olsaydı sən çoxdan zəhirləşərdin. Keçen sefer sənə masaj da yolladıq, arvadla da yolladıq, sənə de yolladıq. Zəhirləşərdin, deyərdin ki, gəlin oturalım, həll edəyəm məsələni. Ay alçağ, ay mındar. 500 milyarddan yuxarı pul oğurlanır. Sən bir de ətrafın. Elə hər il bizcə milyard Azərbaycana tiksəydin, Polşada kalbasa satmışsan ha. Ay bir deyil, kəmal et. Kəmal etdin. Elə onu Azərbaycanda açardın da. Ərəbistandan gedib oyanlarla qoyun zat, mal ət alırsan, gətirsən orada işlədirsən. Ay alçaq, bunu elə Azərbaycanda açardın, cəmaat işləyər. Ay bir deyil, İlham. Bu qədər offshore-lar zatlar açmışsan. Elə hər iki ildən bir, bir milyard Azərbaycanda bir zavoddan, fabrikdən, İngilislərlə danışardın, yeni texnologiyalardan açsaydın, cəmaat səni belə əlində gəzdirdi, bizim üzümüzə tüfürərdi. Bir Allah şahid ki, mən yalan danışıram. Bax, üzümüzə tüfürərdi, deyə də utanın, hə, Qabil, Zeki kişi, Elşad, Tural, Mirzəli, əstünə yığışdırın özünüzü. Xalq bizə deyərdi bu sözü. Ay, nə qədər gör, moça sən, nəysə, moça, moça. Həqiqətən. Sən halbuki bunu eləyə bilərdin. Sərhədləri də bağlamışsan. Alçağın alçağı. Bir dənə qurgen dayıvın uşaqlar üçün sərhəd açmışsan. Geçsinlər rahat gəlsin. Hərdən də popüler isə. İndi cəmadə gəl. Ölüm apar bax istəyirsən. Niyə? Cavanlar qırılsın. Ki sabah sənə söz deyən olmasın. Va buna görə eləyirsən sən bunun hamısını. Biz bunu yaxşı bilirik. Amma onu da bir günə bizim 9 qramdan qaça bilməyəsən. Nə sən, nə Fadəl Əsgərov, nə bəylər, nə də ki sən bütün o təzəvli, yani sen necisini yalayanlar heç biri qaça bilməyəcək. Başta Qabil kardeşim olmağla biz sənin necə lazımdır. Bütün tayfı. Sənə bir də qafəsə satıyor. Mənim şəxsən fikrimdir ya Qabil kardeşim. Mənim sən razılaşasan ya yox. Ama mənim şəxsən fikrimdir. Bunu qafəsə qoyma qafəsə. Həştəq mal qazilərimizə pul vermir qazi. Bu buna da həştəq mal pul verirdi ki oyla dolansın. Dağınız adını orada işoda salsa dağınız adını. Yani biri gəlsə desə ki, İlhamın məsələn daldan işləmək istəyirəm ona, dalı ilə, məşğul olmaq istəyirəm. 400 manat, buyur İlham. 400 manat onda sənə pulu verəcək. Necə ki, üzlə əraqları 400 manat versən ha. Sənə də kim gəlsə ki, belə mərd, mərdiyanə də istəsə ki, dalıbı düzəltməyə, necə qumarda tutub düzəldiblər. Bu da gəlib istəsə, papajalsu, buyur, 400 manat İlhama verir. Ay, İlham sənə verəcəm. Bəylər ayıva, bax sənə verəcəm. Fadəl Əsgərov, bax sənə verəcəm. Qəfəzdə olasın. Kim dağızı dağıtmak istəsə 400 manat bağışımız düşür. Va bununla dolanak. Siz ancaq belə lazım ne yaşatmak? Necə xalqımızı yaşatırsınız, milletimizi yaşatırsınız? Tüm Azərbaycan xalqını yaşatırsınız. Hələ onu da deyim. Bu avarlar sənə neyini? Ay bir deyilə. Va Azərbaycanda avarlar da yaşıyor. Da, onların da kökü var da. Nesli var. Mən de açıqlamıram tam bütün. Ama neyini sən? Neyini? Kızın kısını kaldırır. Ya oğlun da alınır. Dağıdır. Ne inib sənə? Ne istəyən sən bu avarlarda? Ne qoymuşsan cəmaatda olarsın? Bir qeyrə. Bir tərəfdə talışları əzirsən o yandan. Bir də keçir avarlara. Hə, bir qeyrə.
Sürüyün var senin, benliğin var senin. Yok diye sende, ben bilirim yoktu. Özde, o TikTok'a da sesu atıp gibi cinayetsizlik verirsen sen pok yersen, ecdadınla. Neslimin qeyrətlidir, hamısının qeyrətlidir, həm qabiləm bir neslimiz bizim qeyrətlidir. Allah'a and olsun, əlimə keçsin, səni biz həndə günə qoyaram mən. Bu cumhuriyetle ben kərpiç kırıram, taş kırıram. Sonraşmak için 13. kolondan. Sənə desinler ki, bəli, zeki ki, koyurdu taşları, 5 tane taşı üst üste koyurdu, bir tane koyurdu, kırılırdı orada. Ama senin başı qarpız gibi patladaram. Ay bir göre, yazıqsan, bədbəqsan, oradan xoruz gibi banlama. Kişiliğin var, çıx mənim qabağıma. Bak, gəl, dinə zeki ki, səninle təkbətəyi daşımaq istəyirəm. Çıx mənim nəsli bütün erməninin olsun. Bütün Ərəbin olsun, bütün Farsın olsun. Kişilik var ya çıxmayla təkbət et. Mən sənə göstərməsin kişinə de belə deyir. Baxmayalım ki 70 yaşını satıram. Səni sürüyərəm səni. Hələ bir şey var onu çıxartıb boğaza soxsam qılıç kimi açılır elə orada boğulub qalarsan. Ay alçaq. Allah keçsin günahından. Yani sənə həqiqəti deyirəm mən. Ay bir deyirə. Başlamışsan maçış keçməli orada bir danışmaq yalımınlar orada da. Əcəz belə. Sanki kimi uğraşır, sanki kimi bir qeyrətə bizim kimi kişilər lazımdır. Nə kişilər? Kəfəni giyib çıxmış ki, bir qeyrət. Elə belə o dağdan mağdan düşüb gəlməmiş ki, zəncə. Azərbaycan xalqının evlatlarıdır. Sən özün üzərik səni. Belə üzərəm səni. Allah kimi görənlər de o ki, nə qədər mən sənin satqınlarımı mən Bakıda necə üzmüşəm başlardır bir qeyrət. Biz səni zübə, binamız. Bəli qardaşım. Bir mövziyyə toxuna, bilən vaxtınız məhduddur, ama bir mövziyyə toxuna. Bu yaxınlardan biz Azərbaycanda olan zaman ən yaxşı toyuqlar səba toyuqları idi. Səba. Hali. Düz. Yəni, indi var toyuqlar, bir də səbalarla səba toyuqlar. Olduqca çox yaxşı ətdir, həm bir yumurtalar da iri olurdu. İndi aileye daha yakın olan fabrikler var, toyuq cüce fabrikleri. Onlar indi bunu bastırmak için böyle bir şaya bıraktılar. Bütün televizyalarda yayır ki, səba toyuqlarına verilen yemi ha, mişoylar yiyibdi, sıçanlar, yüzden çok sıçan ölüb, nə bir mişoyl ölübdü. Ne danışır sən? Deməli, yüzdən çox bu cəmaat bu toyuğu necə yiyir ki, bunun yediyi zəhərdir, hansı ki toyuq yemiş olur. İndi bir şey deyim sizə, indi aydın məsələdə oranın rəhbəri Milli Bankın rəisidir, keçmiş rəisi, nədir o, o boy belə donuz oxşar gədə. Deyiləmədən, birinci, mən bunun məqsədi odur ki, mən düşünürəm ki, bəs bu necə deyirlər, İlham Əliyev məmurları sonunu talayır da, axırıncı qəpiyinə kim alıb ki, hakimiyyətin sonudur, qaçacaqlar. Amma ikinci bir tərəfdən, axı kent 1, kent 2, bütün bu yemi hazırlayanlar, əsas da imişli yem fabrikinin başında Mehriban Əliyeva durur axı. Şəxsən Mehriban Əliyevanın adamları oranı təhvil alandan sonra, bir neçə ay sonra köhnə yemləri bastılar, hansı ki tayalanmış doğuşu, başqa yerə getməliydi, onu satdırdılar və mənim də bir neçə min toyuqlarım öldü. Həmən vaxtı mən həyətimdə cücə saxlayırdım, öldü. İndi sözümün ondan getmir. Bunlar məmurlar, bu son zamanlar söhbət edən daha çox satırlar daşınmaz əmlakları. Bu İlham Əliyev artıq orqan alverçisi olan İlham Əliyev artıq indi Afrika devletlerinin əlaqəyə çıxıbdır. Bəzilər insan olarak biz bir düşünürük ki, Afrika hamısı kasıbdılar, hamısı kasıbdılar. Evet, kasıb evet. Deyirlər, düzdür, kasıb devletler var, ama orada zənginlər də çoxdur. Zənginlər xüsusilə Qərbi Afrika ölkələri çox, zənginlər dəhşətdir. Mən sizə deyirəm, ən kasıb Azərbaycandır. İnanın Allah'a bak, gedin Nigeria. Nigeria. Sizin xəbəriniz var xəbərdən. Gəlin kişi kimi söhbət edir. Baba, bugün rəsmi şey oxuyuram sizə, rəsmi qərarı. Nigeria ölkəsində olan, birisi də çevriliş oldu, Fransa, Amerika bayraqları indirildi, Rus bayrağı qaldırdılar Nigerdə. Nigeria Wagner'lər köməyə gəlib, yəni Rus bayrağı qaldırdı, Wagner'lər köməyə gəlib.
Nicer kasıb devleti, dünyanın en kasıb 7. devletidir. Ama Nijerya 224 milyon əhalisi olan Nijerya zengin devletidir. Bir Wagner'i öldürene 28 bin dolar. Bir Wagner'i öldürene 28 bin dolar şey verir, necə deyirlər, pul verəcək. Fikir verin ha. Acaba Azerbaycan'da böyle bir şey var mı? Hiç Ukrayna bunu eləmədi. Hiç Ukrayna bunu eləmədi. Sən bir dənə Wagner'i öldür, 28 min pul alacaqsan. Yəni bak burada mən budur bak burada göstereceğim indi danışa budur değerli həmvətən bizə. Budur bak. Deməli rəsmi xəbər göstərirəm sizə. Baxın. Baxın rəsmi xəbər. Görürsün. Bir BTC ödeme yapılacak. Nijerya'da özgürlük savaşçıları Wagner personelinin başına ödül koydu. Bir Wagner'in başına. Bu da size Halal göstereceğim. olsun, halal olsun onlara. Bir BTC 368. 29.368 Hayır, hayır. nöqtə 50 sent. Görürsün değerli. 30 bin dolara yakın bir adam öldürene pul verir. Afrika'da pul var. Afrika'nın Misiri var. Afrika'nın Elcezayiri var. Afrika'nın çok zengin Senegal var, neler, çok zengin devletler var Afrika'da. Üstelik de kasıb devletler de çok da. Ama değerli vatandaşlar, inanın Allah'a orada da bizi kimidir de. Yani belə götürende Fransa, Amerika, Rusya bağlı ülkelerde bir aileye deyiblər, sən yığ, tala, dağıt ama sənin servetini de mən daşıyacağım. Ve salam seni koymuşam ora, ölkəni söküm diye. İndi uzun sözün kısası artık məlumat almışıq ki İlham Əliyev rəsmi rəqəmlərdə göstərir ki Zəki bəy Ərəb ölkələrinə və Afrikaya təkcə bu son bir ildə 13 mindən çox qadın satıbdır İlham Əliyev. Orqan alverçisi olan şərəfsiz namussuz İlham Əliyev 13 mindən çox qadın satıb. Bunun 5 mindən çoxu dəyərli vətənlərim Ərəb ölkələrinədir. Təkcə bir partiyaya 5000 Ərəb ölkələrinə satdı, qalanını yavaş-yavaş və Afrika. Yəni kimsə məni qınamasın. Afrikanın yarıdan da çoxundan kasıb olan Əfqanistan devləti var. Hansı Taliban hökumətidir orada. Taliban hökuməti hakimiyyətə gələndə samolyotlar, Azərbaycan təyyarələri hələ digər charter reyslərindən qızlarımızı daşıyıb qutaramırdılar Əfqanistandan. Əzəm vətənim, Azərbaycan qadınlarını, qızlarını satır İlham Əliyev artıq. Artıq İlham Əliyev Kubinkada, Bakın digər yerlərində ərəblər pul veriblər, ərəbdən pul alıblar, satırlar, meşələri yandırırlar, satırlar. Hansı ki, ərəblərə o yerləri satırlar. Necə ki, Erdoğan satır, dəyərli soydaşlar. Artıq İlham Əliyev məmurlar ən yaxın adamlarını belə çarmıxa çəkir. Kəmaləddini yolmaq istəyirlər. Hacı Mazanı yollurlar, onu yollurlar, bunu yollurlar. Qazanın dibini yalıyırlar artıq. Sentyabr, oktyabr. Putin söndü mü? İlham söndü deməkdir. Putin söndü, İlham söndü. Özdəkin, Zəki bəy bu arada ne deyə bilərsin? Yəni bu evləri satırlar, daşınmaz əmlaklar satırlar, her Gülizar. şeyi satırlar. Bir şey deyim ha, siz o gün gördünüz, bilmem, bir cevap verdiniz mi? Neft, qaz buruqlarını bütün her şeyi satırlar ərəblərə. 5 illik pulu bu il verməlisən sən bana. Birdən-birə də birinci necə deyirlər, nəqd verməlisən. Sentyabrda nəqd verməlisən. Həm il satmaq pulumu, həm də 5 illik mənim payımı sentyabrda verməlisən. Sən qazancını deyir götürəcəksən gələn ildən. Qardaş da hər yeri satırlar, dağıdırlar, qızları da satırlar. Detdomlardan uşaqları götürürler, orqanını satırlar. Qarabağ savaşında hamın orqanını satırlar. Bir dənə hərbiçimiz içalatı sökülməmiş, dəfn edilməyibdir. Buyurun Zəki bəyin də xalq acından batır, qabağı qışa gedir. Ay, mən indi heç işığım, qazın pulunu verəmirəm, qışdan ağaracam. Payızda hər zaman inqilabların vaxtı payızdır. Üstəlik Putin'in çöküşü də payıza təsadüf eləyir axı. Öyledir, Eləyəcək öyledir. inşallah. İndi İnşallah. başlayıblar savaş oyunu oynayırlar. Savaş. Erdoğan'ın da bedeninde çip var. İlham'ın da bedeninde çip var. Putin'in de bedeninde çip var. İlham'da o 100% diyemem ama Erdoğan'la Putin'de çip var. Lazım olan gibi düğme basan gibi dombalak açacaklar. Ondan sonra görürüm İlham Əliyev. Ahırın ne olacak sen? Buyurun Zəki Bey. Düz.
Tamamıyla doğru sen yani ki bu temiz hain abrini iktiriklimin heç o yok idi evvelden de yok Arvadını idi gözünü indiler. göndersin de şeyin Afrika'ya. Hadi onsuz zamanın kızını ta Sinigallı'dan, Sinigreyla'dan tutmuşlar. Bilmiyorum kimler harada o sırada koyup. Onu tabi Allah bilir. Tabi sahini itirmişim. İnan bunu Seyro bize haber elədi ki. Heh. Çok özür istedim Zeki Bey. Siz necə bazı ahsakalçı görürüm sizler radikal çıkışlar edirsiniz. Bakın Zeki Bey. Ya biz bunların uğurladıklarını mümkün variant tap hamısını qaytaracağız xalqa. Ancak Elədi. yedikleri var ya partiler, yedikleri ikralar kaşık kaşık yiyirlər de nesli kökü. Evet. Şimdi biz neyin emeli avtomatik ilhamın, Ay gözlerin. kardeş kesen sefer sen düdün akı bunu. Nijeli Ne sen bela? kaptan çıkar. Sen Hayır. düdün akı. Düdün akı. Şu evler asacağız. Orada canlarını satacaklar. Pulu Var. kaytaracaklar. Hamsının Ha. nesli var ya Ha. vilayet Büyük tarafı ve düz. nesli. Yüzlerle kız Öyle. var hərəsinin neslinde. Ha. Hərəsinin nesli. On binlerle kadın elir. General arvadı qayıracaq Ərəb gəlib. Ərəb gəlib Ha. qayırmayacaq. Mən elə peysəri Ha. Bizim öz eləmərəm. Azerbaycan Övladım. iqitlərimizə ne olur? Gedib elə Ha. sulayarlar özlərini orada gələrlər rahat sana. Ay Pulunu verərlər. Zeki Bey, Rusya'da ne kadar milyonçularımız var, nem pulu Ay sağ ol. olanlar. Gelip hamısı Ha. gelip gayracak. Ay vilayet, şakıldatacak kızını, arvadını. O Ya yalanla elin vilayetin özünü de, vilayetin özünü de. Ya, alayım. biz de Özünü de. özel maaş koyacağız onlara. Ayda 400 manat maaş. Necə özleri üstlerine alara vermiyor. Biz de bak bir ay işleyersen, dalıp işleyersen 400 manat ayda maaş alarsan. Buyur ki şu. Bundan yapışı ne istiyor o? Görsək ki adam gəlmir. Məsələn deyə Əlin ağayın anası da adam gəlmir də qayırmağa qoca arvaddır, kalafadır. Ya bir olsun şeyin Ramiz Mehdiyevin arvadı Galina. Onu da atın eşeğin altına salarıq, onlar Yekaterina. Ne problem var? Misal, Qabil, bizim kadın bir adetimiz var. Həqiqətən de bunu sen de bilirsin. Prosta fikrindən bəlkə çıxarımıza. Qadimdə eğer bizde bir hanım, bir kadın, bir kişi zina eləseydi, onu dört tərəfdən qolunu, qollarını, hərəsinə bir at, ayağının da hər birinə bir at bağlayardı. Ata da bir yaxşı qamçı vurardı, at kaçardı, parçalanardı bununla. Bak bizde böyle bir adet var. Bu qədim adetdir. Həqiqətən de çok güzel adetdir. İndi hansılar ki deyəcək ki, yox o yam dönür, o atın hər tərəfdən bağlayar, parçalayar, atar uşaq yem olardı. Onları dəfin eləmək de düzgün böyle. Dəfin eləmək de onları yandırmaq lazımdır. Bunları torpağa qanı düşməməlidir ki, oradan ot bitər. O otlar qoyun yer, qoyundan da biz kəsib gəlirik. Uşaqlarımız oğraş bir qeyrət böyüyər. Çünki bunların yerə qanı da yerə düşməsin. Ha, bak bunu bilmək lazımdır. Çünki bu elə mündər qandır ki bunların qanı. Bir tanesi de geri geri düşmesin ki bizde o bunların kanından ot bitmesin. Zeki Bey, siz bir şeye fikir vermişsiniz mi ki? Heydər Əliyev indi harada dəfn edirlər meçəsə və Heydər Əliyevin qəbrinin İrəvanda olduğu deyildi. 98 ya 99'da arvadının içine aparıb qəbrini. Ölüm vaxtı çatıraq, bu şey deyiblər hazırlar. Bunlara deyirlər hazırlar. 98 ya 99'un zərbəyin sümüklərini çıxardıb İrəvana aparıb, basdırdırıbdı. Və özü de ki, onu bütün detallarla mənə çatdırdılar, generallar çatdırdı. Mən İrəvandadır əsas qəbri. Bu Bakıdakı elə belə şeydir. Makintoşdur. Yəni ki, nətər deyək, Yok, Qabil. Qabil, maketdir. mən üzr istəyirəm, bir dənə söz deyim. Bunun atasının da qəbri, Zərifənin de qəbri İraqdadır. O muxtariyyət veriblər, bax oradadır. Böyle arxain ol günə, 100%. Mənə dəqiq Axırı məlumat ki, ölkədə deyil. Mənə verir. indi Ha, məlumat yok. gəlir. Mənə hə məlumat verəcək. Ola bilər bəlkə də Elçi bəyin atasından bir yerdə Fransa Lyon şəhərindədir. O da ola bilər. Hər variantda bütün bu onu deməyə əsas verir ki, Heydər Əliyevin qəbri ölkədə yoxdur. Zərif Əliyev Heydər. Bunların qəbri yoxdur. Ben nə demək istəyirəm? Hər nəysə hardadır, cəhənnəm olsun. Canları cəhənnəmə bunların. Yerləri heç behiçdə olmasın, cəhənnəm olsun. Ama Heydər Əliyevin tabutunu aparanda gördünüz mü? Qılıncdan zaten gidən hərbçi. Qollarında erməni bayrağı belə zolaqlar var idi. Tabutun üstünde belə zolaq. O şəkil kimdə varsa mən atsın, mən onu göstərim. Şəkil kimdə varsa mən atsın, mən göstərim. Məndə var idi, çox paylaşmışam dərindədir. Deməli, bax belə zolaqlardır, bax belə zolaq. Sarı dolarda var da bu, onların Hayır, bayrağının rəngi. hayır, Bir də hayır. Heydərin qəbrinin üstündə elə bayraq var. Bu Zəki bəy. Bu mən eşitmişəm ki, deməli bu Fəxri Xiyabandır da, o 15 metre dərin qazıblar. 15 metre dərin qazıblar.
Düzdür, içerisinde bir tabut koyulan, ama tabutun içinde başka şeydi. El yazmaları da mı, Ermənistan'a necə xidmət edib, o da mı, ne səbəb belə şeyler. Siz ne duymuşsunuz Olabilirsin bu hansısa arada? sənətlər olsun da. Olabilirsin hansısa bir sənətlər, zatlar qoyublar ora. Bəlkə də Sənətlər qoyublar. Bəlkə də elə bir söz qoyublar ora. Kim açsa yani ki, babı siz babını gördünüz. Başqa heç nə görmür. zad. Yani bunlardan başqa heç nə ola bilməz. Yani qızıl zad qoyan döllər ora. Heç nə deyən döllər. Ona görə ki, bunlar bilirlər de bunların axırı deyil. Necə ki, bu keçən verilişlərdə bir söhbət eləyəndə dedi ki, sentyabr ayında Gürcüstanda haqq hesab başlamalıdır. Oktyabr ayında da Azərbaycanda. Bunlar da ki oyun oynamaq istəyirlər ki, yani ki güya ki ilhamı vurdular, yıxdılar, qovdular, nəmliyi nədilər. İndi mən yenə də yani öz sözümdə dəqiqliklə dururam ki, Əli Kərimli buna razılıq vermədi. Yani imza qoymadı ki, mən sizin vatsalınız ola bilmərəm. Mən xalqın, millətimin oğluyam. Qubadvidağ oğlu da həmçinin. Ancaq ki, yenə də deyirəm ki, yəni bunlar öz ətrafını mütləq təmizləməlidirlər var həmin o dövrünə. Az vaxt qaldı. Avqust, sentyabr, sonra oktyabr gəlir. Ona görə ətrafınızı təmizləyin ki, xalqımıza da deyirəm, heç nədən çəkinməyin. Harada armatur var, harada lom var, harada yaxşı dəmir ağacdan olan bir cumhuri bir şey varsa əlinizi onları götürün. İnandırım sizi ki, bu sizə lazımdır. Bir de nazik uzun bizlər götürün. Çünkü o ştanga ilə polislər üstə gələndə o dəqiqə əlin aşağı düz pramı damar ayağının baldırına bir dənə burun oynayan özü oturacaq düz üstə yerə. Bütün onu əlində olan şeyləri də götürə bilərsiniz rahat. Yani çəkinməyin belə şeydən. Her şey hazır olmalı. Her bir şeye. O avtobusa basırlar, hepsi biliyorsan yığırlar avtobusa. Yani orada bir daha ağzınıza gəlmiş ki bu avtobusun dört tane tekerinin arasında bir iğne sokun bir yandan avtobusun tekeri boşalsın. O halde avtobusu düzelce elinize su sıkıp gelin su yüzü de görelim. Bu da ağlınıza gelin. Gelin ben hamısını diyeyim buradan size. Yani servisinde böyle düşünsel insanlar yoktu. Avtobusu da sahil orada camadı. Polis maşınına yığıldılar. Oradan bir tane balaca bile ox düzeldi. Mıxla. Vardan interneti açın bakın orada. Bir tane bırakın oradan heresine bir tane bırakın tekerler boşalsın orada başında kalsın orada polis maşını. Geçin teker aktarsın özünüzü. Niye bunlar eləmişsiniz? Zəncirlərdir böyle, hassasa böyle yoğun, altılıq, səkkizlik dəmirlər var da, mıxlar var beləsinə, 150'lik. Dört tərəfdən onu güzel dünyansın, mıx, böyle böyle atın, polis başına atın, yerə buramı, kesin o təkəri boşalsın, qalsın yarı yolda. Gelin her şey demək lazımdır size. Adicə bir dənə zontik böyle bir silahdır, adicə bir zontik ha. Yaxşı, qalın, yoğun, hündür zontik var. Ondan alınırsa, gezə gezə. Ben onu aşağı demir yerdi. Bir tane onun ayak kapısı üstüne bir tane ip böyle kömüren böyle vursun. Öz hayında olursa kız senin hayında olmayacak. Sen tutsun. Ölüyün de böyle şeyler. Niye çekiniyorsun? Düşman. Ele böyle düşman da öyle bu ye. Bu hakiki düşman diye. Genosidle meşguldu bu alça. Bu bir gayret. Can öpürem seni. Allah senden razı olsun. Kardeşim. Akşamlar. Bayağı sen. Bayağı sen. Halallık almadım. Sen sözlü dedim. O milleti boğun kimi eleyip. Gündə birini aparır kəsir. Aparır kəsir millət də susur. Bəli, Va beləsinə. Hazır elə oksigen oğrusu İlham Əliyev. Ay sağ ol. Ha, elə. Mən sizə üzr xahlıq edirəm. Sağ olun. Mən işim var. Çünki işimlə məşğul. Öpürəm sizi qəlbdən. Bütün xalqımızı da ruhdan düşməyin. Allah amanət. Allah amanət. Sağ ol. Zamena gəldim gözünə. Ay sağ. Öpürəm qəlbdən. Sağ ol, sağ ol. Deməli, Elşad bəy, salam, necəsiz, nə tərsiz? Salam mənim qardaşım, xahiş edirəm, bəy demə, bəy, bizdən bəy olmaz. Deməli, dəyərli əməkdaşlarım, dəyərli soydaşlarım, Elşad bəy danışacaq, mən tam ekran verəcəm, birazdan gəlib xəbərlərimi çatdıracam sizə, təxminən 10-15 dəqiqədən sonra. Elşad bəy bilir, özü də deyib, müharibə gözlənilir, hökumət də artıq. Gözlənilir, yox, artıq ki şəhidimiz var, elə onun anonsunu verəcəm. Buyurun, Elşad bəy, buyurun, əzəmətəm, 10 dəqiqədən sonra mən gələcəm. Buyurun. Bir daha axşamınız xeyir olsun, bütün qabil sevərləri, Haqsızlığa Susma kanalının izləyicilərini salamlayıram. Moderatorlara, əsas da moderatorlara, agromlu salamlar, çünki moderatorlar heç də bizdən az iş görmür. Moderatorlar bütün bizim mənim canlı yayımlar ki verirəm, Qabilin videolarını təkrar verirəm. Moderatorlar oradadırlar və çatda sülh əmnamanlıq yaradırlar. Hər bir moderatora təşəkkürümü bildirirəm. Amma azı xəbərim var. Bilirsiniz ki,
Bir 3-4 ay qabaq mən anons vermişdim ki, müharibə başlayacaq və dünənləri iki şəhidimiz var və bu şəhidləri gizlədirlər. Ağdam rayonunda, Kəlbəzər rayonunda və Laçın tərəfdə atışmalar gedibdi. Dünənləri güclü atışmalar olubdu. Bugün də davam edibdi Kəlbəzər, Laçın, Ağdam bölgəsində. İki şəhidimiz var və bunu gizlədirlər. Allah şəhidlərimizə rəhmət eləsin. Bilirsiniz, 3-4 ay öncə mən anons vermişdim ki, müharibə başlayacaq və 5 şəhidimiz var. Onda çoxları dedi ki, niyə dezinformasiya yayırsan, belədir, elədir. Analarımızı, bacılarımızı kim qoruyacaq, gedib orada oturmuşsan. Mən vətən xaini deyiləm. Mən Azərbaycan ordusunda 4 il qulluq eləmiş bir Azərbaycan kişiyəm. Bugünləri Azərbaycanda hər bir şəhid ailəsi mənim ailəmdir. Bugünləri Azərbaycanda hər bir qazi əziyyət çəkir, mən o qaziləri özümə qardaş bilirəm. Sadəcə bu saxta vətən şüvənlər, bu qəhbənin balaları, bu mehriban bulağından su içənlər özləri bir gün orduda olmayıblar. Elə klaviatura arxasından ara vurmaqla bunun sözünü ona, onun sözünü buna deyirlər və aranı qatırlar. Saxta vətənpərvərlik yaradırlar, amma qazilərimiz nə edir? İntihar edir. 60-dan çox qazimiz. Bu haqda danışmırlar. Söhdü yaddan çıxdı, söhdü mühasirədədir və Azərbaycan polisləri tərəfindən mühasirəyə alınıbdı. Söhdüdən danışan yoxdur. Nazim bəy Dəmirli, hansı ki keçmiş millət vəkili idi, deyərdim ki, Azərbaycanda yeganə bir iş adamı idi ki, həm də keçmiş bir millət vəkili kimi bütün haqsızlıqlara səsini çıxardırdı, müxalif bilmirdi, sadə vətəndaş bilmirdi, hər kəsə dəstək olurdu, yeri gələndə mənə də dəstək olubdu, məni tanımaya tanımaya, o cür nə insanı tutub aparıblar həbsə, xalq susur. Qubad İbadoğlunu hazırlayılək, Oksigen Orsu İlham Əliyev uğradı, xalq susur. Nə deyim valla, bu xalq niyə belə oldu? Niyə belə olduq? Niyə öz halımıza laqeyd qaldıq? Bax, indi o saxta vətən şüvərlər, iki şəhidimiz var. And olsun Allaha, bilirsiniz ki, mən dəqiq informasiya dəqiq olduqdan sonra etibar elədiyim bir iki nəfər varsa, onlardan biri mənə informasiyanı veribdi. Necə ki, əvvəl demişdim, 5 şəhidimiz var, sonra dedilər, birinin başına daş düşübdü, Allah rəhmət eləsin, birini dedi, öz-özünü vurubdu. Bax, indi də iki şəhidimiz var, gizlədirlər. İlham Əliyevin bu şərəfsiz biqiriyyət İlham Əliyevdən dəmir yumruq düzəldirlər, Ali Baş Komandan düzəldirlər və İlham Əliyevin ətrafında birləşib orduya ayrılan milyardları yiyirlər. Əskərin pulunu yiyirlər. Şəhidlərin qan pulusunu belə yiyirlər. Qazilərin pulunu yiyirlər. Hayasızcasına yiyirlər. Ha? Düşünlər Sahil Babayev. Sahil Babayev burada prison. Hə? Burada nə Sahil Babayevlik günah var, nə burada Zakir Həsənovluq günah var. Burada bir dənə günahkar. Yox, daha doğrusu 3 günahkar var. 3 günahkar. 3 baş nəcda. İlham Əliyev, oğraş biqiriyyət, xalqı milləti dolayan, oksigen oğrusu, Soska Mehriban. Bak, görürsünüz burada adı yazmışam. Bak, nə qəşək. Bak, Soska Mehriban. Soska Mehriban. Qəhbə Paşayevlər klanının xasanası Soska Mehriban və bığına soxduğum Bəylər Əyyubov. Heydər Əliyevin aftafa daşıyanı, sonra Heydər öləndə İlhama tapşırdı ki, bəs İlham daltonikdir, qumarbazdır, İlham heç özünü idarə edə bilmir, bəylər, sən Mehribanı da rahatda, ondan sonra hakimiyyəti də əlində saxla. Bu günləri hakimiyyət praktiki olaraq Bəylər Əyyubovun əlindədir. O informasiyalar çıxır da, Robert onu atdı, nə bilim, bu birisi bunu atdı, belə, o hələ belə yaratmırdılar, ha. İlham Əliyev qayıdıb demişdi ki, nəyə bizim də bir Robertimiz var da. Bu hələ belə şayələr deyil, ha. Bu Azərbaycan vətəndaşını sındırmaq üçün yaradılar şayələri. Böyle atıblar, vurublar. Gizlənmir bu. Faktı bu. Faktiki olaraq Robert keçmiş daxili işlər naziri, deməli, metr yarım boyu olan arvadı fahişə, iki oğlu var, ikisi də vətənə xidmət ordeni, şərəf ordeni ilə tərtif olunmuş, ikisi də polis rəisi olan Daxili İşlər Naziri Ramil Yusubovun kürəkəninin ağzından atdı. Ağzından atdı, ha. Moykaların yanında Nərmanovda. Bəli, ağzından atdı. Ramil Yusubovun kürəkəni, hökməlidən idi olan.
ölmədi. Bak, Ramil Yusubov'un hesabınızı götürün. Ben bu yaxınlarda söhbət çıxdı ki, Qərimət bəy Zahid məncə paylaşım etdi ki, bəs Bəylər Eyyubov'un adamları neyiniblər? Daxili İşlər Naziri Vilayət Eyvazovu döyüblər. Bu söz söhbət elə belə çıxmır. Ha? Yəni, Azərbaycanda bu günləri söz sahibi Bəylər Eyyubov. Onun qardaşı uşaqları, Batısı uşaqları, onlar cəhbiyə getmirlər, ha? Arxa cəhbədədirlər. Onlar Bakını işğal eləməklə məşğuldurlar, onlar iş adamlarını sındırmaqla məşğuldurlar. Onlar Ziya Məmmədovun özünü döyməklə, Arar Məmmədovu döyməklə, onların pullarına qonmaqla məşğuldurlar. Bəli, bugün Azərbaycanı idarə edən Bəylər Eyyubovdur. Bugün Azərbaycanı idarə edən onun qardaşı Rafiq Eyyubovdur. Bunu bütün Azərbaycan xalqı bilir. Amma mən xəbərlər verilişində öyrəm. Bilirsiniz, Qabil xahiş elədi, zəng elədi ki, bəs çıxaq bir yerdə. Dedim, bazar günüdür, amma dedim, indi Qabilin əziyyəti çoxdur. Mənim də üstümdə, xalqın da üstümdə. Mən çıxım Qabilə bir alaca patişka kimi gəlmişəm bura. Mənim çox uzun uzadın danışmağa bir niyyətim də yoxdur. Niyə? Çünki öz qazisinə sahib çıxmayan xalq, öz aliminə, ziyalısına sahib çıxa bilməyən xalq, öz iş adamı Nazim Bəy Dəmirli kimi iş adamına, Qubad İbadoğlu kimi iş adamı, deməli, aliminə sahib çıxa bilməyən xalq mənə sahib çıxacaq. And olsun Allah'a çıxmayacaq. Mən ağıllı insana, mən yalandan Tirkiyazada gedən adam döyürəm, başa düşürsün. Ona görə də mənim öz dəsti xəttim var. Bax, məni kimi insanlara, bəlkə 10 milyon Azərbaycan, bəlkə yox, 10 milyon Azərbaycan vətəndaşını atıblar bunlar. Sənə də atıblar, bax, məni izləyirsən, indi. Sənə də atıblar, atmayıblar. Neft pulu atıblar, Sokar pulu atıblar, Qızıl Yataqları Qəhbə Mehribanın qızlarının adına. Sokarı Bəylər Əyyubov talan eləyir, Rafiq Əyyubov qardaşı onun Sokarın üstündədir. Amma sən azından ölürsən. Bax, bugünləri bir dənə video çəkmişəm. Baxın, sizə təqdim edeyim. Gəzirdim aslan parçası ilə, yəqin ki, aslan parçasını artıq hər biriniz tanıyırsınız. Baxın, belə bir şərait Azərbaycanda sizdə olar, baxın. Deməli, Azərbaycanda evdər qadınlara çəkirəm bu videonu. Görürsünüz, bura yazıblar, qıraç, yəni götür, apar. Bax, belə, nə bilim, döşək üzüdür, yorğan üzüdür, bilmirəm. Belə uşaq paltarıdır. Və ən əsas, baxın, görün, bura nələr qoyublar. Saplardır belə toxmaq üçün, qara rəydə, ağ rəydə, cürbədür. Bax, burada şeyin içərisində də var. Belə bir şeyləri qoyublar ki, bura götür, apar, pulsuz. Havayı, bura bir paket də qoyublar ki, kim hansından sizə götürsün ondan, aparsın. Bax belə, ey Azərbaycan qadınları. Bunu Avropada yaşayan qadınlar belə küçəyə qoyublar. Aslan parçası da eyni. Maraqlı mənzərədir. Bəli, nefti qazı olmayan bir ölkədir İsveçrə. Qızıl yataqları olmayan bir ölkədir. Sokarı olmayan bir ölkədir. Amma bax, vəziyyət bu yerdədir. Görürsünüz, yəni mən yoruldum çəkib göstərməkdən. Minnət də qoymuram. Bunu vətənim üçün eləmişəm, xalqım üçün eləmişəm. 4 il Azərbaycan ordusuna qulluğumu eləmişəm. Mən də istəyirəm ki, Azərbaycanda mənə salam verməyən mənim qohumlarım, mənim tələbə yoldaşlarım, sinif yoldaşlarım, məhəllə uşaqlarım, qonşularım da belə yaşasın. Amma yaşamaq istəmirsiniz. Mən də Azərbaycanda qapalı bir, görürsünüz, indi bir həbsxana yaradıblar Azərbaycanda. Heç kim çıxa bilmir. Hər kəs qapalı bir həbsxanada yaşayır illərdir. Bax, dünənləri paylaşım etmişlər. Gürcüstan sərhəddində bir Azərbaycanlı ölür. Əlində də Azərbaycan pasportu. Sərhədlə 10 metrədir. 10 metrə o yana keçsə Azərbaycandır. Amma Gürcüstan tərəfdə qalıb pasportu əlində ölür, ölür. Canı ilə əlləşir. Pulu yoxdur. Acından küçələrdə qalıb sərhəddə boğmuş kimi Azərbaycan pasportu əlində. İlham Əliyevin sərhəddindən onu buraxmırlar içəri. Niyə? Deyir, xiyardır. Yisəz də budur, yiməsəz də. Öləcəksən. Amma İlham Əliyev şov göstərir. Cırıq Soska Mehribanı da şeylər eləyirlər. Afrikadakılara yardım eləyəcəklər. Afrikada əhval-ruhiyyə düzəldəcəklər. Bu şey ələ salırlar, bizi. And olsun Allaha ələ salırlar. Öz vətəndaşı sərhəddə qalıb acından ölür pasport əlində. Azərbaycan vətəndaşına sahib çıxmır. Bir qazisinə sahib çıxmır, qazilər intihar eləyir. Mən sizə bir dənə şey göstərim də. Mən gün ərzində 10 dəqiqə, 15 dəqiqə, Allah and olsun, çox girmirəm, daxil olmuram. Çünki əsəbləşirəm mən.
Baxın, bizim o bir Saməddin Məmmədov var idi da, blogerliyə elirdi, bizlə sıx-sıx əlaqədə olurdu, videolar çəkirdi, göstərirdi. Adam dedi ki, mənim nəyimə lazımdır, mənim də ölkədən çıxışma qadağa qoyublar, işgəncə veriblər, onun da iki oğlu qazi idi, oğlanları dama çıxdılar, özlərini yandırdılar, bir təhər atalarının şərti ilə buraxdırıblar. Niyə? Çünki çəkib haqları deyirdi. Adam arada da bir iki dəfə bir video da olmuşdu, onu paylaşmışdım mən onun videosunu. Dünən bir video paylaşdı, mənim dostluğumda da izlədim o. Amma paylaşmadım ki, nəyə görə paylaşmadım? Adamın özünə görə paylaşmadım ki, adam bunu Facebookunda paylaşıb, ictimailəşəcək bu, ona problem yaradır. Çünki bir iki nəfər sözlü haqqı deyən var, ona da problem yaradırlar. Bunu da hamı bilir ha. Və sənin telefonun yoxdur əlində, sənin rayonunda... Sənin kəndində, Bakıda, Bakının küçələrində belə haqsızlıq yoxdur. Niyə çəkib göstərmirsiniz? Niyə atmırsınız əjdahanın ağzına bax Saməddin Məmmədov kimi kişiləri? Niyə bir dənə o çəkib göstərməlidir? Adam uzun uzun müddətdən sonra yenə də dözməyibdi. Telefon əlində gedibdi, bir çəkiliş eləyibdi. O da böyük bir rezonans doğurub ki, anası qəhbə, arvadı qəhbə, soska saxlayan Sahil babayı. Baxın, hansı bir əlil bir uşağa neyib? Onun əlilliyini, iflic olmuş bir uşağın əlilliyini kəsib. Baxın, Saməddin Məmmədova da təşəkkürümü bildirəm. Daha niyə bu videonu hamı paylaşıb deyən artıq mən bunu ictimailəşdirdim. Dünənləri yenə deyirəm, dostluğumda da onu mən görmüşdüm. Baxın, görün hansı Azərbaycanda yaşayırım. Baxın, baxın, baxın. Göz ölçüsü bunu əyərdirlər. Ay şərəfsiz, bunun pulun insan yer, buna bağlanmaqsız da bəhdib bəhdib. Salam, təzdən, qəşək də ürəkdən deyir. Göz ölçüsü bunu əyərdir qaqları. Ay şərəfsiz, bunun pulun insan yer, buna bağlanmaqsız da bəhdib bəhdib. Salam, hər vaxtınız xeyir. Biz Cəllabadın bir dağ kəndlərinin birinə gəlmişik. Burada Aqsaqqaldan soruşacağım. Görəm ki, hansı kəndə gəlmişik? Bura hansı kəndir? Aqsaqqal, bunu sana gəlib çıxmışık? Bu, Cəllabad rayonun Mikail kəndidir. Siz bu ailə nə bir yaxınsınız? Mən bu ailənin mənim qızımın evidir və onun xəstə uşağıdır. Onun yanında ilə ara sıra gəlirəm ki, darıxmasın. Yəni, uşaq çox ağır xəstə olduğuna görə. Bildiyinə görə ailənin başçısı, yəni xəstə uşağımızın atası uzun illərdir həbsdədir. Bəli, bəli. Dövlət məhkəmə qərarı ilə həbs olunub. Ailə nə qədər gəlir? Haradan gəlir? Ailə heç bir gəlir yoxdur. Bu ailənin dolanışığı bu uşağın pensiyası ilə bağlı idi. O da 2-3 ay bundan qabaq kəsilib, 18 yaş tamam olandan sonra. Hal-hazırda uşağın neçə yaşı var? 18 yaş tamam olub, 18 yaş keçir. 18 yaşı, bax. İndi deyilən görəm, bu uşağı bu günə qədər təhsilə cəlb etməklə müraciət edəyirsən, görəm bayaqları. Niyə cəlb olunmayıb, nə qoyub, nə deyiblər? Bəli, bəli, müraciət etmişik, ancaq dəfələrlə müraciət etmişik, heç bir nəticə olmayıb. Təhsildən geri qalıb. Təhsildən geri qalıb, bəli. Son məqamlar demiş ki, bunun təqaüdü kəsilir. Az yaşlıdan 70 yaşa keçib. 18 yaşa keçib və aparırsan Bakıdan, bəyət elə dedim də. Bəli, bəli. Bakıdan yoxlatdırıb gətiribsən, Cəllabadda da tibb komissiyasına təqdim edirsən. İmtina nədir? Cavab nədir imtinada? Nə əsas gətirirlər? İmtina buna əsas gətirirlər ki, gör bunun dövlətdən aldığı dərmanların sənədini verin bizə. Bizdə onun ümumiyyətlə dərman bizə nə verən yoxdur, nə biz onu almaq imkanımız yoxdur. Yəni belə bir şəkildə heç bir yerə aparmaq imkanı yoxdur. Bu uşağı harasa aparanda o qızım kürəyinə götürüb aparır. Yəni obyektdən obyektə, bir xəstəxanaya. Dəhşət. İndi gecəni görüm, mən suallarıma dərin cavab ver, xaşıram kameraya qarşınıza. Bəli. Deyilən görüm, buna dərman verilib siz almayırsınız, yoxsa bir şey verilməyib? Xeyr, xeyr, heç bir dərman verilməyib. Çox əfsuslar olsun ki, verilməyib, heç bir vaxt. Bəs müalicəsi kim tərəfindən olunub bunun? Bəxt ödün, ağzımdan kəsir. Bəli, bəli, bəli. Biz onu əvvəllər atası evdə olan vaxtı bir balaca imkan var idi. Aparıb xəstəxanada yatırtmışıq, müəyyən qədər müalicə olunub, lakin bu günləri heç bir müalicə etmək bizimlə maddi heç bir imkanımız yoxdur. Anadan gəlmə deyən serebral iflicdir bu. Bəli, serebral iflicdir. Belə xəstələr sağalmaq ehtimalı nə qədədir? Sıfır dərəcə, onun sağalma ehtimalı yoxdur. Dünyada belə bir praktika yoxdur. Yoxdur, dünyada belə praktika, buna təsdiq edir, respublikasında keçir. Ölkə prezidentindən bu uşağa olunmuş hərəkətə görə nə istəyirsə, nə edirsən ölkə prezidenti? Nə edirsən Sahil babayevi? Ölkə prezidentindən, bəli. Belə oğlanlar mənim
Tayfa Tiram'da 5 nəfər 5 nəfər şəhidim var. Eşitdim şəhid oldu bana. Bəli, 5 nəfər mənim yoxlar deyirlər. Mənim dedikləri sözün hamısı sabır nəvələr. Bəli, bəli. Bazım oğlu, onun əmmi oğlanların ikisi 5 nəfərə qədər şəhidim var. İkiniz də var fədalı. Heç biri də ikimdir, bəli. Bu uşaq da ola bilərdi ya qəhrəman olardı, ya şəhid olardı. İndi bu günlər bu vəziyyətdə də dövlətimiz bunu heç bir vaxt sənə rahatmaz. Lakin bunu hansı bir qurumlar fikir verirsiniz də, deməli sağlamları aparıblar, 5 şəhid var, biri itkin düşüb, sağlamlar gedibdir 18 yaşında. Bu 18 yaşında çatan kimi pensiyasını kəsiblər ki, sənə pensiya düşməz, daha yararsızsan, sən xeyir vermirsən də İlham Əliyevə. Sağlamları aparırlar, şəhid eləyirlər, 5 şəhidi var, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Biri itkin düşübdür qohum əqrəbələrindən. Bu da salamat olsaydı 100% bunu da aparıb şəhid eləyəcəydilər və salam bir dənə də bayraq verəcəydilər vətən sağ olsun. Amma buna sahib çıxmırlar. Atası deməli bunun qızının əri türmədədir, oğul iflisdir, 18 yaşı. Bunlar nə ilə dolanmalıdır? Ha mən çəkib göstərirəm də. Mən deyirəm ki, ay millət, oyanın. Mən arada deyirəm ki, 200-250 avro itmin rəsxodu var. Elə bilirəm ki, yazıq bu aslan parçasına mən hələ çox pul xərcləyirəm. And olsun Allah, küçədə mən pensionerlər görürəm də bu itləri ilə gəzənlər. And olsun Allaha deyirəm, 300 avro, 500 avro, 700 avro itinə pul xərcləyən var. Adam dəhşətə gəlir. Pensionerlər itinə 300-500 avro pul xərcləyir. Azərbaycan manatı ilə 1000 manat, 700 manat pul xərcləyirlər. Hə, bu insandır, bu insandır, başa düşürsünüz. Bu insandır və bu istimailəşibdir. Amma Sahil Babayevə heç nə eləmirlər. Amma yenə də yaltaqlar, məhdaqlar İlham Əliyevi tərifləyirlər. Bütün Azərbaycan bu vəziyyətdədir. Niyə çəkib göstərmirsiniz, hə? Niyə çəkib göstərmirsiniz? Lakin bunu hansı bir qurumlar bu gətirib çıxardır bir yerə, onlar tam cinayət daşıyırlar. Cəmiyyətdə bu baxımsızlığa görə Əmək və Əhalinin Sosial Müdafiə Naziri Sahil Babayevi erməni kimi adlandırırlar. Sizcə bu hərəkət həqiqətən ermənilərə xasdır. 100% ermənilərə xas bir şeydir. Bunun da əməli dəqiqliyi ilə onu sübut edir, bəli. Dediniz ki, birdən yer durulmasa bunları ailəvi saxlaya bilməyəm. Niyə necəsən? Doğrudan bunu saxlamaq imkanımız yoxdur. Mən 10 nəfər ailəyəm, heç özümü dolandıra bilmirəm. Bunların da dolanışıq onun pensiyasından asıl qılı kəsir. Son fikri. Son fikrim aparıb bunu hansısa bir səfirliyə təhvil verəcəyəm. Dedim qardaş, biz saxlaya bilmirik. Ananı da verəcəyəm, anası onlar verəcəyəm. İndicə müsahibə aldı Mürvət kişidən. Bəs dedi ki, həyat yoldaşım darladı. Bazı özü təqdim eləyəndi. Kimsiniz? Salavaşım Şərəfət. Mükəllik kəndindən. Yazıq millət, yazıq Azərbaycan xalqı. Yazıq. Şəhid ailəsindən həm, bu da ki, mənim nəvəmdir. Qız nəvəmdir, ha? Şəhid ailəsindən. Qız nəvəmdir. Bu serebral iflis kimi dünyaya gəlibdir ona? Bəli, anadan gəlmədi. Ona heç yana mümkündür ki, malca getməyə ilac yoxdur. Hansı həkimə aparmışdı deyib, anadan gəlmədi. Buna ilac yoxdur. Veriliş qabağı dedin ki, yarım saat bunu keçən dəfə həkim gəlmişim şəhətə, onun yanına gedibsən, uşaq burada iksus içib. Nə hadisəydi o? İksu içdi, içməyi içdi, özünü sülümlə onu dayıb, şeydən qatıqla, nənin dərəli yollarla onu özümüz qaytardı. Yəni bunu yəsiz bıraxmaq olmaz. Ha? Yox, heç yox. Bu iki şikənin qazı necə olduğunu bilmir. Ya qaz bilir, ya içdi bilir, ya soğuğu bilir, heç nə bilmir. Nə olur? Uşağın pılın asla qurum yeməyinə. Arzulayardım onun ailəsində belə uşaq olsun ki, o dərdən bilsin. Arzulayardım, bəli, çox arzulayardım. Şəxsən Sahil Babayevin ailəsində bu uşaqdan olsa o bilər bu nəsəki. Elə də gör. Ona, hə, bəli. Nə kimi köməklik eləyə biləsən? Dedim, özün də kasıb olmaq, ailəm. Mən baş külfətəm. Dövlətdən nə kimi gəlir onlar? Dövlətdən heç dura imkanım yoxdur. Uşaqla iki uşağım var, kariyerdə daş atmaqla. Dedim, hər bir xidmətdən yenicə gəlirdim, hə? Bəli, üç dənə oğul yollamışam hər bir xidmətinə. Üç oğlun anasıyam. Bu da mənim balamdır. Sizdən xahiş edirəm, mənim balama kömək edin. Ölkə prezidentinə nə deyirsən? Niyə nəsən? Bax, bu uşağın pulun... Yax, ana danışadır, nədir, kövrəldi. Nənək, bax, bu uşağın pulun Sahil Babayev, sən necə yiyərsən? Bax, bu anlaqsızdır. Gözünə gülsün bunun barmağı. Gözünə gülsün bunun əyər dırnaqları. Ay, şərəfsiz! Bunun pulun insan yiyər, buna bax, bu anlaqsızdır. Bədi, bəh! Ay, qul! Ay, keçi! Bunun pulun insan yiyər, mən özü çiçliyim, çatmıyor buna köməkliyəmə. Yəni, çazım adamım. Bu bədi bəxt insan, birinci qrup. Ya bu heç nə
vermir. Buna bak. Buna bak adım da vermir. Bu kallaksız bir insan da kul. Böyle şey olan insan sade gözünden. Müvekkil, böyle hastaları ben temennası çekimlermişim. Ben de eşittim gözümü şerrenler ki ben temennalı nasıl edemişim falan. Allah şahit ki ben hiç kimen temenn edemirəm. Gözüm görürsem gelirəm, yazığım gelir bu millətə, bu xalqa, əzrən millətə. Bu hastalığı bəzən deyirlər, örgədirsiniz falan neyirsiniz. Bunu kaldırmağında köməkli yenidir, bu uşaq kalka bilir mi? Bu cəmiyyət reallığı görsün. Ya Allah, ya Allah. Yazık, yazık ata, yazık baba, yazık nene, yazık ana, yazık Azərbaycan. 18 ildir bunun anası bana bu vaziyette saxlayıb, bak böyle. Söyle eva parmağın hamısıma bu şekilde. Yazık. Şimdi bunun bu dəqiqa deysen ki 18 yaşa çatır, bunun kəsirlər. Cahil baba ermeni olmağın, bak bununla suğut ediyor ki, bunun pulu yiyin. Ne deysen, neyin etsin, bu uşağa ne karşı? Anası pulu versin, ne için versin? Kardeş, bu uşağa ya dövlət yayılırsın. Ya da bunun pensiyasını versin. Ya da bunun pensiyasını versin ki biz onun əziyyətini çəkək saxlayıq. İçindən biri olmalıdır. Bundan başqa bunun yolu yoxdur. Çox sağ olun. Adiyyatı qurumlar çordur ki görək. Vəziyyət normal öz qabağında. Sağılmaz xəstəliyə duçardı balamız. Yiddi ama Azərbaycan Respublikası vətəndaşı. Vallahi iki gün, üç gün gözləyəcəm. Əgər bir nəticə olmasa, ben nələr törəyəcək, mən onu özüm biləyəm. Bu dərdə dözmək mümkündür. Gördünüz əzizlərim. Gördünüz ki, Neft qaz ölkəsində Azərbaycan vətəndaşı bu vəziyyətdədir. İndi mən sizə bir dənə də açıqlama verim ki, Cəlilabad rayonu prezidentin köməkçisi, prezidentin 3 köməkçisi var. O 3 köməkçisindən biri olan keçmiş BT-nin rəhbəri, kupsalar, torpaq özəlləşdirməyi, yəni ən gəlirli sahədə işləyən Kərəm Həsənovun kurasiyasındadır. Kərəm Həsənovunsa bir dənə oğlu var, Belə, porsuğa oxşuyur. Qəhbənin balası. Kərəm Həsənov bu günləri Cəlilabadı öz şəxsi malikanəsi kimi istifadə edir. İcra başçısı Kərəm Həsənovun adamı, deputat Kərəm Həsənovun qardaşı. Yəni, özəlləşdiriblər oranı. Kimdən kimə şikayət edir? Bütün bölgələr bu vəziyyətdədir. Bütün bölgələr bu vəziyyətdədir, ha. Baxın, 18 yaşına çatıb pensiyanı saxladıblar. İndi bu yazığın 18 yaşı olsaydı, sağlam olsaydı, əskərliyi aparadarlar ki, vətən sağ olsun. Gedəcəkdilər, iki dənə şəhidimiz var, gizlədirlər. O şəhidlər kimi də sabahları deyəcəkdilər, top vurdu, özünü vurdu, bir iki gündən sonra görəcəksiniz. Necə ki, oyun vururlar, indi iki gündən, üç gündən sonra görün şəhidlərimizin adını necə qoyacaqlar. Avtoqazaya düşdü, əskər özünü vurdu və yaxud da ki, top vurdu. Xeyr ola. Niyə Kərəm Həsənovun oğlunu vurmur? Niyə İlham Əliyevin xəstə, imbisil, bayaqları qəşək sual verir, deyir, istəyərdim belə olsun Sahil Babayevində qohum əqrəbəsi. İlham Əliyevin oğlu faktiki bu vəziyyətdədir də. Balaca Heydər özünü idarə edə bilmir. Deyir, İflis Əli belə, əlini təkə-təkə yeriyir, belə xəstə imbisildir də. 3-4 aydır toy olubdur, arvadını o bu qayırır da. Güya İlham Əliyevin oğlu gəl salamatdır ki, İlham Əliyevin güya qızları salamatdır ki, ölkəni qəhbəxanaya çeviriblər. Hə, bir dənə də xəbər verim. Azərbaycana İtalyan TikToker gəlir. Nə oldu Paşinyan, nə oldu Paşinyan? O mahnısını oynayan TikToker. Hə, gör, bu, bir dənə informasiya gəlir. Bu arvadı qəhbə, bu sosqa saxlayan diaspora sədri Fuad Muradov, qəhbənin balası. Birbaşa Leyla Əliyevanın kanalı ilə gedibdir ora. Fuad Muradov güya indi bir iş görür. Güya bu Azərbaycanı tanıtdırmaqdan ötəri İtalyan deməli jurnalisti, şey TikTokeri. Başqa vaxt TikTok deyirlər belədir, elədir. Deməli bu TikTokeri və şəkilini göstərim, yəqin bunu çoxlarınız tanıyırsınız. Xəbərlərdir bax. İtalyan TikTokeri Azərbaycana gətirirlər. Bu şey oynayırmış. Nə oldu Paşinyan, nə oldu Paşinyan oynayırmış. Və özləri də özlərini ifşə eləyirlər, özləri açıqlama veriblər. Qısa videodur, baxdım ona. Qaydır deyir ki, həmin bu İtalyan deməli TikToker özü də bilmirmiş ki, Paşinyan kimdir. Elə belə mahnıdır da özü üçün oynayır. Deməli, Paşinyanı bilmir, Qarabağ bilmir nədir, mahnıya oynayır belə, onu da tuturlar, Azərbaycana gətirəcəklər, çox, çox, şəkil, öz adını qoyublar milyonçu. TikToker milyonçu Azərbaycana gəlir. Sensasiya. Nə oldu Paşinyan oynayar?
Milyon çeliyəcəklər də Elşad bəy. Hə, milyon çeliyəcək, tükanda işləyir, arada TikTokda mənim də qabağıma çıxırdı da. Oynayırdı belə gizli daşşağını oynada, başa düşdüm belə, başım ora bura. İndi bunu maya bırakırlar, diaspora sədri, arvadı qəhbə Fuad Muradov. Neynəsin? İlham Əliyevin reytingini qaldırmaq lazımdır. Mətbuatda gündəm dəyişmək lazımdır. Bunu gətirəcəklər Azərbaycana, bütün mətbuat, dövlət kanalları artıq bunu tirajlayır ki, TikToker Azərbaycana gəldi, milyonçu TikToker. Tükanda satıcı işləyir də bu. Avropada tükanda satıcı işləmək milyonçu deməkdir, deyilə. Bəli, evi var, eşiyi var, şeyinə xurma yedizdirir, dincəlir özü üçün, şeylənir özü üçün. Niyə də olmasın? Bir halda ki, Avropada bir itin aylıq rastxodu, mən hələ mühazir həyatı yaşaya-yaşaya, aslan parçama 200-300 avro pul xərcləyir. Onun tükanı varsa, o da şeylənəcək. İndi bunu dövlət səviyyəsinə qaldırır Fuad Muradov arvadı qəhbə. Bunu Azərbaycana gətirəcəklər. Bəlkə də bir Şuşuya da apardılar ki, sən Qarabağ Azərbaycandır demirsən, bu da sənə Şuşa, Şəkinin adı təkəcəklər, dibinə də pul milyonları qoyub yola salacaqlar ki, gel. Qəhbənin balaları, əlillərin pulunu verin, qəhbənin balaları, Qarabağı azad edən qazilərin haqqını verin, qəhbə saxlayanlar. Cırıq saxlayanlar, anası qəhbələr. Danışıram, artıq şey görürəm, əsəbləşirəm, qabil mən gedirəm. Sənə uğurlar arzulayıram, yenə də deyirəm, tər-tər, Ağdam, Laçın istiqamətində dünənləri ağır döyüşlər gedib, bugün də döyüşlər var. Sadəcə gizlədirlər, iki şəhidimiz var. Övladlarınızı müharibəyə göndərməyin. Mənə qoy vətən xaini desinlər, mənə qoy ermənidən maliyyələşən desinlər, nə istəyirlər desinlər. Məni nə istəyirsiniz çıxardın, amma övladlarınızı göndərməyin. Övladlarınızı göndərib bu qəhbə Əliyevlərin, qəhbə Paşayevlərin hakimiyyətinin ömrünü uzatmayın. Birinci, Bakıdan başlamaq lazımdır. Anası, nənəsi erməni Sahil Babayev. Bak, görürsünüz, bütün mətbuat deyir, hamı deyir, qazilər intihar edir. Bak, belə videolar çəkilir, göstərir. Amma 3 gün qabaq qəhbə balası İlham Əliyev, arvadı Fahişə Bərdədə idi. Sahil Babayevlə gedib orada. Nə açırlar? Dostluq mərkəzi, nə bilim, nə yardım mərkəzi. Bilirsiniz, dövlət büdcəsini talan edirlər. Pullarımızı daşa divara qoyurlar. Mənə lazımdır bu günləri Şuşa. Mənə Şuşa lazım deyil bu günləri. Mənə bu günləri Qarabağ lazım deyil. Qarabağ bizimdir, amma bu günləri Əliyevlərin hakimiyyəti dövründə ora nə sən gedə biləcəksən, nə mən gedir. Ekskursiya kimi arvadı qəhbələri yığacaqlar, Mirşahinləri, Rauf Arifoğulları, Murad Dadaşovları gedəcəklər, konsert verəcəklər. O qədimdəki kimi qoyun quzunu qoyacaqlar belə pütöp-pütöp fırladacaqlar belə. Yiyəcəklər, çəkilişlərini eləyəcəklər, qaydacaqlar. Qalan Bəylər Eyyubovun nəişə plantasiyaları, Əli Nağıyevin, Paşayevlərin nəişə plantasiyaları. Kim yedə bilib ora? Kimə lazımdır? Hələ İlham Əliyev özü də anons verir ki, 30 il mənə vaxt lazımdır minaları təmizləyir. Yəni 30 il oradan əlimizi üzür. Biz qarğayıq. İndiki Nəsim bəyəm dünyaya göz açmışlar, o məcburi köskünlər, öz dədə-baba yurtlarını bilirlər. 18 yaş düşdü, davay, ordu, paket, bir dənə bayraq, vətən sağ olsun. 30 ildir, 30 ildir bu torpaqlarımız əldən çıxıbdır. Bir igidin ömrüdür. Onlar Qarabağda görüblər ki, onlara bu günləri desən ki, sən Qarabağa gel, ya Bakıda qal, hamısı deyəcək, mən Bakıda qalırım. Güya bu mağara adamı, iç məhəbbəti, eşşək olanlar, sasikana salafanı ilə yiyən bu qəhbənin balaları, Naxçıvanlı bugün Naxçıvana gedir, hamısı Bakıda oturublar, vəzifələrdədirlər. Gedirlər, getmirlər. Qüdrət Əsənquliyevi, nə bilim, Siyavuş Noruzu, Vilayət Eyvazovu, Əli Nağıyevi, Adil Əliyevi, digərləri. Hə, gedirlər, vəzifədən vurulanlar, o nədir o qəhbənin balası, gömrüyün rəisi, və yaxud da ki, Ali Məhkəmənin sədri, və yaxud da ki, Prezidentin Şikayət Vərdələr Şöbəsinin müdürü Naxçıvanlı, qəhbə saxlayan Süleyman İsmailov, arvadı da şey Zaks idarəsinin böyüdür. Bunlar Bakıya qonublar, bunlar Bakını bu günləri özəlləşdiriblər, rövnəki olsun, obrisi olsun. Bakıda Bakılılar qırmızı kitaba düşüb. Ay Bakılılar, niyə danışmırsınız? Arada girib TikTok-a mən video paylaşıram, çıxıram da, heç baxmıram. Arada girirəm Facebook-a paylaşıram, çıxıram. Arada girirəm 4 dənə YouTube kanalımda cəh, mehriban ilhamın ağzına verib çıxıram. Çünki bugün üçün məna görmürəm. Çünki hakimiyyət qəhbə hakimiyyətdir. Bu günləri istər İlham Əliyev, istər
Mehriban Qəhbə Paşayevlər klanı, istər DTX naziri arvadan anası Qəhbə Əli Nağıyev, gəlinləri Qəhbə Əli Nağıyev və yaxud da ki Kamran Əliyev və yaxud da ki onların mətbuatı Sahil Babayevi. Bunlar bilirsiniz nə şey strategiya tutublar. Gözləri ilə görən oğraşlar Qəhbə yığınırlar. Hər şeydən də xəbərləri var. And olsun Allah. Prosto özlərinə sərf eləyəni gündəm eləyirlər. Özlərinə sərf eləməyən qazi intiharıdır. Bax belə əlillərimizdir. Hamısı indi sabah nə baş verəcək? Bax burdan net şəkildə deyirəm ha. Saməddin Məmmədova qarşı hər hansı bir hərəkət olarsa, nəsrimizi qoyacam ortaya. Mehribanın ağzından çıxartmayacam. Çünki Saməddin Məmmədov kişi oğlu kişidir. Onu bir dəfə həbsə atmışız bəsdir. Onun da çoğlu orduda olubdur. Bu günləri nə Sahil Babayeviz orduda olubdur, nə Qəhbə İlham Əliyeviz olubdur, nə Balaca Heydərviz olubdur, nə Prezidentin köməkçisi arvadı Qəhbə Anar Ələkbəroviz olubdur, nə Mirşahinin oğlu oradadır, nə Rauf Arifoğlunun. Bu günləri Qəhbə balalarının hamısının övladları Avropalarda, Amerikalarda təhsil alır, qəşək yaşayırlar. Saməddinin çoğlu vuruşubdur. Saməddin kişi oğlu kişidir. Və sonunda yenə də dözməyib gedib haqsızlığı çəkib. Sən də tək göstər. Bütün bölgələrdə bu vəziyyət var. Ha? Bütün bölgələrdə. Rayonlarda, Bakı kəndlərində. Suyu olmayan, qaz olmayan. Qardaş, tək göstər də, tək. At işıqlandıraq da. Bə. Saməddin çəkdi, bütün dünya aləm dəydi bir-birinə. Bəm o iflic olmuş, o şikəst uşaq kimi başqa bölgələrdə yoxdur. Ha? Qohumumuz əqrəbəmizdə yoxdur. Niyə çəkib göstərmirsiniz? Niyə soxub içiniz oturursunuz? Qorxursunuz? Qorxduqca bu üzdə olanları da dənləyəcəklər. Qubad İbadoğlu, Nazim Bəy Dəmirli, nə bilim, Saməddin Məmmədov da gedəcək. O birisi dənləyəcəklər, vəssalam. Vəssalam. Hamını qayıracaqlar ondan sonra. Papolnu proqramı. Necə ki qayırırlar. Bakılıların evlərini əlindən alırlar. Biz siyasətə qarışmırıq, cənab prezident, bizə kömək elə, MTK bizi qayırır. MTK-yə şəraiti yaradan kimdir? İlham Əliyev, Qəhbə Mehriban, biri prezident, biri vitse prezident. MTK-yə şəraiti yaradan kimdir? Arvadı Qəhbə Əli Nağıyev, baş prokuror qızları Qəhbə Kamran Əliyev. Hamısı pullarını verir o yuxarıların, prokurorluğun. Fuad Ələsgərov arvadı Qəhbə. Hamısının pullarını verirlər, millətə zülüm eləyirlər. Deyirlər, get hara deyirsən dinə. Bu hələ belə söz deyir. Damatı özündən çıxardırlar. Damatı ölüm həddinə çatdırıblar. Başa düşürsünüz. Ona görə də hər kəs əlini daşın altına qoymağa bacarmalıdır. Bugün də bazar günü idi. Qabil Bayaq zəng eləyəndə seriala baxırdım. Netflix-də əla bir kino var. Şey, tərzi, dərzi, türk kinosudur. Ona baxın. Bəh, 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 qəşək kinodur. Öpüb bağrıma basıram. Sağ olun, salamat qalın. Övladlarınızı müharibəyə göndərməyin. Məndən bu qədər. Qabil, sağ ol, mənim qardaşım. Gözəl qardaş, çox sağ ol, var ol, Allah sizi var eləsin, Allah sizi bərtudar eləsin. Yefrimiz davam edir, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, mən Qabil Türkoğlu gəldim. Hazırsınızmı? Bugün Bakı şəhərində deməli bir gözəl insanın nəvəsi Kamran adlı balamız 4 yaşı tamam olur, 5 yaşına keçir. Xüsusilə təşəkkür edirəm, onun ad gününü təbrik edirəm və dəyərli vətənlərim, dəyərli soydaşlarım, eşq olsun. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, keçək xəbərlərimizə hansı xəbərlərdən başlayaq? Hə, gördünüzmü? Sağ olsun. Mən birisi də yaxşıya yaxşı deyən adamam, pisə pis deyən adamam. Vidadi bəy İskəndərli artıq özü səhvlərini dedi, başqalarının da səhvini dedi, aydın məsələdir. Vidadi İskəndərli artıq Qabilə söz deyən DTX tulasıdır. Qabilə söz deyən DTX tulasıdır. Mən eşitməmişəm, yəni Elşad bəy dedi, hətta çatda da dedi Qabilə artıq əsik deyən DTX tulasıdır. Dəyərli vətənim, dəyərli soydaşlarım, hələ zaman gələcək, elə şimşəklər çıxacaq, elə hadisələr olacaq, kimlərsə öz səhvini başa düşəcək və çoxları Qabilin yanında yer alacaq. Dəyərli vətənim, biləsiniz ki, işimiz çox böyükdür, düşmənimiz çox böyükdür. Belə bir vaxtda
siçan sildiği kadar kiminsə kömək varsa, o köməyə, ora o deşiyə papağımızı tıxamamalıyıq. Değerli mətənim, hər neysə, mən evladımın söylməsini bağışlamıram. Bax, deyirəm, ha. Bax, deyirəm, ola bilər, mən kimsə yoldaşımı söydüm, mən yoldaşını söydüm. Arvad evdən gəlir, düzdür, namusdur. Evlad evdən gəlir, değerli vətənlərim. Evlad ola, körpə ola, o söylə bilməz, o Qurandan da əzizdir. Mən bir dənə İlham Əliyevin və onun nazirlərinin körpələrinə məndə bir deyim var da, körp Kalyas gəminənindən ta Boeing gəminənə qədər belə söyləm, o da hökumətin başında duranlardır. Qalan heç kimin körpəsinə, göz Fuad Muradovdan nə qədər zəhləm gedir, ha o, Fuad Muradov. Onun belə körpəsini söyməmişəm mən. Ümumiyyəcə, dəyərlə mətələrim, görürsünüz, Ləman, Ləmandır, nə çırıqdır. Görürsünüz, onun da körpəsi var. Onun da mən heç kimin körpəsi, körpələr Qurandan əzizdir, söylməməlidir, dəyərlən vətən. Mənim bu efirdə yayım tariximdə, yayım tariximdə 1, 2, 3 nəfər mənim körpəmi söyübdür. Yayım tariximdə 3 nəfər mənim körpəmi söyüb, hamı da o 3 nəfəri tanıyır. Həyatı boyu bağışlamaram. Həyatı boyu bağışlamaram. İstəyir prezident mən olum, istəyir prezident, nə qədər prezident mən olsam, bəlkə də güzəşdə gedərəm. Ümumiyyəcə, ana müxalifət partiyasının rəhbərim olam, ya hasa hökumətdə bir yer alamı, prezident olmasam belə. Ya nə isə qardaş, mən bağışlamayacağım. Zatən mən bilirəm ki, onun biri öləcək, biri yox, ikisi öləcək, açıq deyirəm bunu. İkisi öləcək, biri yaşına görə artıq, xəstəliyinə görə öləcək. O birisi də böyrəyib, son, o gün də efirə göstərdim, pis vəziyyətdədir, o da öləcək. Biri salamat qalacaq, hər nəyisə. Qardaş, yəni düzgün hal deyil. Düzgün hal deyil, Qabil kimi oğlanın körpəsini söymək. Söy də İlhamın kin söy, körpələrin söy, körpəsi də haram yiyir. Nə vilayətin körpəsini söy, Əlin Ağıyevin körpəsini, bəylərin, nəm gör nə qədər körpələri yetim qoydu. Nəm Müdafiə Nazirinin söy körpələrini. Baxın, görün, baba əyri otaq düz danışadı. Azərbaycanın düzəlməyini istəyən oğlanlar. Təmiz söhbət eləyəkmi? Gəlin beləcə kişi kimi söhbət edirik. Zaten biz həmişə kişi kimi söhbət edirik. Yəni o qarşımda mesaj verdiyim adamlara demək istəyirəm, gəlin kişi kimi söhbət edək. Bax, harada pullu adamlar var, Hacı Mazan, nəmi, o ölən deputat, o birisi, harada pullu adamlar var, ondan danışırlar, onu hədəf alırlar. Bir dəfə Müdafiə Nazirini hədəf alan gördünüz mü? Nə qədər balalarımızı öldürüb? Müdafiə Nazirinin mavinlərini hədəf alan, Nəcməddini hədəf alan nə qədər bloger gördünüz? Mütəmadi olaraq, heç olmasa ayda bir dəfə hədəf alır. Elə bloger gördünüz mü? Ha? Elə blogerlər var ki, ancaq pullu adamı sıxışdırır pul almaq üçün. Yəni, bir pul bilirsin nətər. Mənim bir dənə qərərgə rəisim var idi. Qərərgə rəisim. Belə cavan oğlan idi, məndən yaşda balaca idi, bir yaş, iki yaş. Mən gəldim, adı səhv etmirəmsə, İmanov Ceyhun idi, səhv etmirəmsə adı. İmanov Ceyhun çox dastoyn oğlan idi. Onu da bezdə eşitmişəm, qulağım deyəsən eşitdi ki, onu da oradan çıxartdılar. O, bu saat korps komandiri olası səviyyəsi olan adam idi. O, çox çalışqan və savadlı zabit idi. Bütün olsa savadlı zabitləri çıxardılar. Deməli, deyələn vətələrim, həmin o Ceyhun İmanovun bir gözəl sözü var. Bir gözəl sözü var. Onu da hamı bilir də, istəyirsən orduda ol, istəyirsən zibil yığmaqda ol, istəyirsən nəm icra başçısının mavini ol, lap icra başçısı ol, kambirik ol, reis ol, kim olursansa ol. Ol. On verilən maaşdan sən həyatı boyu dolananmazsın. Verilən maaşdan dolananlar kimlərdir, deyirəm sizə. Dolananlar kimlərdir? Sokarın vitse prezidentləri 1, deputatlar 2, nazir mavinləri, zad, belə adamlar bir, o da bir 500 nəfər ola bilər ki, 1000 nəfər ola bilər ki, o verilən maaşdan dolanır. Bir 1000 deyək, lap 2000 nəfər deyək.
Amma brigada komandiri, polis rəisi, icra başçısına verilən maaş belə, o dolana bilməz onunla. O dolana. Bir insanın Azərbaycanda səhiyyəsi pulsuz olarsa, baxın, ha, altını çizərək deyirəm, səhiyyəsi pulsuz olarsa, uşağının uşaq pulu, nə, oxumağı, kitab pulu, zirzibil, zirzibil, də, kitab, dəftər, məktəb, yol pulu, bunu hökumət həll eləyərsə, malicəsini eləyərsə, sığorta olarsa, Azərbaycanda dolanmaq üçün normali, yəni bir balaca babat dolanmaq üçün də, yəni, 4000 manat maaş verilməlidir. 4000 manat. Əgər o dediklərim yoxda təhsil yol pulu ilə kitab gələn bunları vermirlərsə, Azərbaycanda kirə pulunuz adı nə, heç olmasa minimum 5000 manat olmalıdır ki, Azərbaycanda dolanasa. Çünki qiymətlər hamısı Almaniyadan bahadır. Hər şeyin qiyməti Almaniyadan bahadır. Bax, texnikasından tutun, paltarından tutun, yeməyinə qədər. Bir dənə Almaniyadan baha olmayan nədir? Badımcan, lobya, ispanaq, kişniş, tüyüt və belə şey ola bilər. O da kətçinin məhsulu. Kətçiyə dəyər verirlər. Baxın, Almaniyada belə bir qayda var. 17 yaşın varsa, 16 yaşın tamamdırsa, artıq 16 yaşında işə götürürlər. İşə təcrübə. Kimi işə götürürlər? Bax, fikir ver. Nə işə götürdüyü uşağın, uşaqdan vergi tutmurlar. Nə də mağazin o işə götürdüyü adama görə devlətə vergi vermir. Ha, fikir verin. Uşaq da gedir, məsələn, 45 saat ayda işləyir, 45 saat işləyir. 45 saat ən aşağısı laf 12 euro, nə indi 14-ə qaldıracaqlar. Bir aya, 2 aya 14-ə qaldıracaqlar. Ha, Almaniyada. Minimum saat hücrətini. Deməli, 12-yə baxırsan, 536 euro. 500 neçə euro? 500-dən çox euro. Bizim pulda 1000 nə qədər? Vay, uşağım. Nə, elə bir ki, həftədə 2 dəfə getdi. 3 saat 1, 5 saat 1 çalışdı. Və salam. 3 saat 1, 5 saat 1 həftədə çalışdı. Oldu, 40-45 saat. Ala, 500 eurodan yuxarı maaş. Və salam. Gör, uşaqları həvəsləndirirlər. Hətta Almaniyada kişilərin sayı azdır, qadınlar çoxdur. Almaniyada kişilərin işləyəndə daha az vergi tuturlar. Qadınlara nisbətən kişi işləyirsə, eyni işdə, eyni saat. Qadınlara nisbətən kişidən kişi daha yuxarı dərəcə ilə hesablayırlar. Yəni, vergi tutmurlar. Adicə bir qadın işləyirsə, bu başqadır. Bu subay qadına bir vergi var. Əri varmı, uşağı varmı? Nə qədər uşağı var, məsələn, 3 uşağı olan, 4 uşağı olan, uşaq nə qədər çox olarsa vergi tutmurlar. Əlilsən, işləyirsən, ümumiyyətcə vergi tutmurlar. Yəni, az tuturlar, elə bil ki, uşaqların sayı çoxaldırsa vergi azalır. Birinci dərəcə var, 2, 3, 4, 5, 5-dən yuxarı demək olar tutmurlar. 5 o deməkdir, demək olar tutmurlar. Deməli, dəyərli vətənim, dəyərli soydaşlar. Ona görə gözəl bir devlət quracaq biz. Baxın, bugün mən sizə dedim də, Ermənistana baxın, Gürcüstana baxın. Heç bir sərvəti olmayan. Görün, necə yaşayırlar. Baxın, orada bədənini satan varmı? Orada küçədə yatan varmı? Orada narkotik satılırmı? Baxın, ha. Orta Asiya ölkələrinə baxın. Görün, orada niyə qaçqın gəlmir, ha? Ha? Əvvəllər Ermənistandan da gəldi qaçqın. Özə çox gəldi, Saakashvili göt verənin vaxtında. Paşinyanın vaxtında bir əzən müharibə vaxtı qaçmaq istədilər, yenə də qayıdırlar. Bütün ermənilər artıq gəlmirlər Avropaya, gürcülər gəlmirlər Avropaya. Orta Asiya ölkələri, ümumiyyətcə demək olar, Tacikistandan başqa gəlmirlər Avropaya. O vaxtı qazaqlar gəldi, ondan sonra qutarbi 20 il bundan qalır, 30 il bundan qalır. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, yəni gözümün işıqları, Azərbaycan dünyanın ən avtoritar ölkəsidir. Hətta Şimali Koreyadan betər ölkədir. Azərbaycan tam bir terror devlətidir. Azərbaycan tam bir terror devlətidir. Yenə də təkrar edirəm. Azərbaycan tam bir terror devlətidir. Ölkəni idarə, devlət nə deməkdir? Devlət ölkəni idarə edən hökumət, funksionerlərə. Hansı ki, devlət nə deməkdir? Devlət
mövcud idarəçilik sisteminə devlet deyilir. Açın Google'dan tərifinə baxın. Mövcud idarəçilik sisteminə devlet deyilir. Məsələn, Əliyev hökuməti Əliyev devleti deməkdir. Vəssalam. Tərifi budur da, indi biz dansaq da budur da, danmasaq da. Devlet. Birinci, devletin strukturu nədir? Devlet var mı? Devletin birinci bəndi, birinci punkt demokratiyadır. Demokratiyadır, ikinci devletdir. Sonra gəlir partiyalar, nəmnələr, quruluşu, murluşu, ziri, zibili, sonra gəlir. Birinci demokratiya. Demokratiya yoxsa o devlet yoxdur. O devlet cuntadır. Nə bilim, nə hansısa bir necə, orman qanunları belə oradan yaxşıdır. Nə sözüm ondan getmir. Getdik. Deyiləmədən bunu kim paylaşıb? Fuad Qəhrəmanlı paylaşıb. Baxaq. Bax, Fuad Qəhrəmanlı paylaşıb. Deyiləmədən. 11 min manat verib pambıq əkibdi. Baba oğlan var ha. 11 min manat verib pambıq əkibdi. Baba oğlan. 11 min manat. Allah sənə ağıl versin. Aya, aya, cəmat. İlham Əliyev prezident isə cəmat. Spermasını yerə tökür ki, uşaq əmələ gəlməsin. Nə tər saxlayacaq. Bədbəx oğlu bədbəx. Kredit götürüb 11 min manat verib bu pambığı əkmisən, indi də suyu kəsiblər, o boyda hektarlarla yeri sən butulkalarla suluyursan, aya buna bax, yerdə neçə butulkası var, 2 butulkada yerlər. Allah, Allah, Allah. Aya eşşək salamayacaq, içinə xışlayacaq, traktor salanma, aya bunun suyunu kəsiblər, aya bu boyda yağışlar yağır, sellər sular, aləm deyib bir-birinə. Aləm deyib birbirine. Baxın, ay millet, ay millet, ay millet, buna baxın. Aya, boy, boy, boy. Bu adamda ağıl var mı? Aya, mən demişəm, İlham Əliyev nə qədər ki, hökumət başından getməyibdi İlham Əliyev. Nişan qoydurmayın, sünnət eləməyin, onu da kəssən də kişiliyimiz olmayacaq. Havayı kəstirmə. Sünnət eləməyin, nişan qoydurmayın, evlənməyin, toy vaya dönəcək, uşaq dünyaya gətirməyin, uşaq qızdırsa qəhb olacaq, oğlansa petuq olacaq. Ay demişəm, İlham Əliyev hökumət başındadırsa, ancaq bir düşüncəniz olsun. Bu ilhamı yıxmayınca mən bugündən sabaha etibar eləyənmərəm. Heç bir iş görənmərəm. Nə təsərrüfat eləmək, nə iş qurmaq, nə bilim, nə inəmək, heç nə eləməyin. Buna bax, budur bax 11 min manat kredit götür, borca gir, odur pambıq ək. Ağırın su da yoxdur, quruyur, düşüb gecə səhərə səhər daxın 24 saat tutulkalarla su soluyur. Buna bakın. Allah, Allah, Allah. Allah ağıl versin, sahiş nə demirəm. Hə, dəli əmətənən dəli soda bu mənim dostumdadır. Mən bunu rədd edeyim buradan. İptal et. İptal et. Ha, bunun takibi bu. İstəyi, amma haçan istək görmüş gönül. Takibi bırakır, fızqırt. Neysə. Dəyərli vətənin, dəyərli soydaşlarım, bu görün bəlkə ölüb cəhənnəmə. O da bəyək dedim mən sizə, Heydər Əliyev gedir də, bu Heydər Əliyev bastırırlar da, dəyərli, bastırırlar. Bastırmırlar, indi neysə, tabutun içində heç mıx başı da yoxdur. Amma baxın, bunların qolunda niyə erməni bayrağı olmalıdır, baba, qollarında erməni bayrağının niyə işarəsi olmalıdır, baxın. Ha. Siz ola bilər hələ dəqiq görmürsünüz ha. Bax məsələn dəqiq görsəniz həmən şəkili real görsəz görəcəksiniz ki erməni bayrağıdır. Baxın erməni bayrağıdır. Şəkilin də üstündə qolunda da erməni bayrağıdır. Deyirlər bunu hamınız görmüşsünüz zaten Facebookda təzdən paylaşacağım. Hə burada Fuad Muradovun deməli atasını tapmışam. Fuad Muradovun atasını. Nə tərdə oxşuyurlar birbirine, buna bak buna. Fuad Murad onun atasıdır ha. Güləşir özdə, əmcəklər də onu boydadır ha. Bir baxaq görək. Baxaq görək, baxaq görək, baxaq görək. Fuad Murad onun, ana. Oh, oh, oh. Buğa deyir, Fuad Murad oxşuyur, bak toçnu. Fuad Murad onun deməli atasını tapmışam, dəyərli həmvətənlərim. Qazaqlı Alikin. Oğlu deyirlər, amma sən demə atası buymuş. Buna bax, deyirlər, nə tərdə oxşuyur Fuadı, əmcəkləri izad. Oh, Fuadı, ah, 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 o danalar ki, belə-belə gəlir, danalar o. Bu, hə, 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 hə,
Deməli, dəyərli vətənim, dəyərli soydaşlarım. Deməli, yaxşı kadrlar göstərəcəm sizə. Bir neçə kadrlar göstərəcəm. Və efirimizə birazdan... Buna hala Şəbnəmə bax, Şəbnəmə. Oy da, Şəbnəm gəlir. Şəbnəm tozun nə qədər şirkətləri var Türkiyədə bilirsinizmi? Oo, Şəbnəm gəlir, Şəbnəm. Bax, bax, bax. Buna bax, bax, bax. Oo, bax, bax, bax. Aya, bu, aya, buradan, aya Zeynalov. Aya bunu bezdirməcənən. Aya bu general durub dalında, general durub dalında. Bay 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 bay. General nədir onun adı? Qayıların rəisi nədir qayıların? Qayıların rəisi. Zeynalov. Nədir Zeynalov? Zeynalov nə idi o? Ramiz Zeynalov. Ramiz Zeynalov bezdiribdi də bunu. Rami, buna bak. Kardeşler paylaşır. Kardeşler paylaşır. Bana ne böyle. Eşk olsun. Ama deyirəm size ha. Məni paylaşan Facebook orada burada. Ciğerli oğlanlar. Özü çoxunuz Azərbaycanlısa. Xaricə gedənlər heç səsləri çıxmır. Cıngırları çıxmır. Sabah deyirəm ha. Birinci adımın atılanda. Ağır... Dəqiqləşəndə ki, Qabil artıq prezident gəlir, ondan sonra istəyirsən götünü cırginə. Heç nə nəzər alınmayacaq. Açıq deyirəm, ha, oz da bilirəm, bu xalqdan inqilab yox. İnqilabın heç i hərfini o düzətmək olmaz. Amerikanın, Avropanın gücü olmasa, qlobal güclər olmasa, heç nə dəyişməyəcək. Deyirəm ki, sabahları, ha, bunu qulağınızı açın. Öz də deyə, Azərbaycan birbaşa demokrat yolası deyil, ha, hələ biz bir Gürcistan kim olacaq, Danla, Latviya, Litviya, İstan, hələ bizim içimizi təmizləməyə şərait yaradacaqlar. Birdən-birə demokratiya ola bilməz, xalq diktaturası olacaq, xalq hökuməti olacaq. Deməli, dəyərli vətənim, dəyərli soydaşlarım, deməli, sabahsı şey, o... Hər şey açığa çıxanda, hər şey ortaya çıxanda, istəyirsən götünü cır. Bugün məni paylaşırlar orada, burada, orada bəyənməyə qorxursan, nəyinəməyə qorxursan. Amma sabahsı günü, Bakıdan oğlanlar var, kimlər, hər cür adamlar dəstək verə bilir, nətər, onlar qorxmur, sən qorxursan, ha? Ebi o, sən qorx ki nə? Qorx ki nə? Bəyənməyə də qorx ki nə, hər şeyə qorx ki nə. Amma sabah deyəcəksən ki, ilahi, o azadlıq meydandakı düzəcəm ha maşınları. O evlərin kubçalarını ki dağıdacam ha. O, onlar aylarla araşdırma olacaq da tez. Kimlər zəhmət çəkir? Nə aylarla, mən bir iki sutkaya təyin eləyə bilirəm ki, məni kimlər sosial şəbəkələrdə aktiv dəstəkliklər paylaşırlar. İki sutka, iki sutka nədir? İki saat məbəs edir. Və sırazı. Onlara lazım olan qiymətli hədiyələr, maşınlar, evlər təqdim ediləndə mən bunu Əli Kərimli üçün də edəcəm. Yəni, Əli Kərimli üçün də biləsiniz. Fərq etmir. Qabil seçildi ya Qabilin istədiyi adam, Qabilin təbliğatını apardığı adam seçildi prezident. Mənim sözüm sözdür. Sabahsı günü deməyin ha belə. Bugün bugün mənə dəstək verən, elə bil ki, Azərbaycanın heç qabil olmasa belə prezidentinə dəstək verirsən, ya o prezidenti ora gətirən qüvvəyə dəstək verirsən. Fərq yoxdur, mən olmadım, mənim Rıza Səfərsoy oldu, Əli Kərimli oldu, Tofiq Yarqublu oldu, kim olursa oldu, fərq eləmir. Sabah onun o pilləyə çıxması üçün birinci mesaj bizə gələcək və biz təbliğatını, yaxşıdırsa təbliğatını aparacaq, yaxşıdır ölsə, nə olur olsun bədəli, əks təbliğat. Və salam, vuracaq. Ona görə, bugün Qabili orada-burada paylaşırlar, dəstəkləyirlər, bəyənməyə belə götləri çatmayanlar, qorxanlar. Bəyənməyə görə heç kimi heç nə eləmirlər. Amma sabah çox peşman olacaqsınız. Qaldı Şəbnəm tozdu. Belə axıran olarla gəzirlə 20 nə. Tək bu deyil, o birsilər də belədir. Şəbnəm niyə bunlarla gəzir ki? Bu boyda bunların 7 dənə axırana düzüb göt-götə pul verdiyinə, elə 2 dənə polis serjantı qoyalar yanına, o da pul ödəyər də ona.
Pul ödəyər də ona. Xaricdə belədir də, Almaniyada, Avropada belədir. Və həyatı təhlükədə cərizə yazır, populyar adamdır. Pulunu ödəyir. Mühafizə polisindən iki nəfər durur da böyründə və salam qutardı getdi. Qutardı getdi. Amma bu neyini? Aa, 7 nəfərə oradan pul ödəyir. Devlətə ödəmir. Bu adamların yanında belə şaka-şaka gəzməsi üçün Şəbnəm Tozlu və digər müğənnilər vilayət Eyvazova özəl paralar verir, özəl paralar. Pul verir. Bildinizmi? Dəyərli vətənlərim. Buna bak, gör neçə nəfərdir, gör neçə nəfərdir, buna bak, gör neçə nəfərdir, sayın görək, sayın görək bunun Şəbnəmi 2, 4, 5, 2, 4, 5, 6, biri də çəkir 7 qabaqda, 7, yəqin ki, çox güman ki, 1-2-də sürücüsüdür, var, 7, 10 nəfər bunu qoruduğuna 10 nəfər, bu adam post patrol, şey, nədir, mühafizə polisinə pulu ödəyir, Vəssalam, iki polis ayrılırlar və o polisi də ayda dəyişirlər iki ay. Yoxsa polisdən sevişər, Şəbnəm onun mıxızat birinin xoşuna gələr, yanında saxlayar. Elə deyil. Mühafizə bu. Xidməti aparır qəşəng, devlətə də pulunu ödəyir. Xarici ölkələrdə belədir. Bizdə niyə belə deyil? Çünki o real, o ödəməli puldan da artıq pulu vilayətə ödəyir də, birbaşa. Vilayət dəlidir, o sistem, o qanunlaşdırsınlar, belə bir sistem yaratsınlar. Və pul devlət büdcəsinə geçsin. Dəlidir, şəxsi cibə gəlir də bu pullar. Dəyələmədən əndərzi bu nədir? Bu, van, bu nədir? Qoca, buna baxın. Siz Allah buna bak. Cavan uşağa baxın. Ha, halaldır bu satıcıya. Eşq olsun belə Azərbaycanda mağaza satıcılarına deyək, sahiblərinə deyək. Halal olsun. Baxın, baxın, görün nədir? Nətər yani, neçə yaşım? Sigit alıram da, deyirsən ki, neçə yaşım var? Ay, dayı, mənim necə yaşımı çatmır? Nəyə göstərim? Ay, mənim üzümə baxanda görmürsən ki, mənim necə? Allah haqqı, neçə yaşdır adama oxşuyuram? Mən nə bilim? Dayı, sigiti ver, qurban olum sən. Yox, görsətdir. Dayı, sən Allah kent 4 ver, nazik. Ay, kimə 700 maaş verməyə, mənim halım yoxdur. Anam, dayı, neçə yaş versən mənə yaxşı? 17 yaş. De Allah haqqı. Anamın canı mənim nəyəsə, dayı. Görsət edirsən. Dayı, üstümdə prava... Nəyə var? Dayı, mən istəmirəm axadımı görəsən. İstədi prava deyə, üstümdə prava var. Prava yoxdur, prava yaşı normal yaşdı. Görsən, prava da yoxdur deyə kəsdi. Halal olsun bu satıcıya. Bu axırına baxın, gömlə. Dayı, anamın canı var. Nəsəqən bu, dayı. Anamın canı, dayı, mən uşaq deyiləm. Kent 4 ver, gedim. Gördüm, böyüyəm. Hə, halal olsun bu aqsaqqala bu dayıya. Belə olmalıdır. Almaniyada belədir. Səndən şübhələnirəm, yaşın azdır. Sənəd göstərirsən, elə siqaret verirlər. Bəli, araqmı, ispirtli içki, içki elə verirlər. Bəli, bəli. Ona görə eşq olsun belə dayılara. Qabil adamı bu günə qoyur. Qabil adamı əri qoyub, adamı yox. Ləmanı əhri qoyub düz qayırır. Qabil adamı nə günə qoyur. Ey, Afrikadan danışdım artıq İlham da İlhamın məmurları da Afrikadan danışırlar. Oy, hani TikTok fenomeni deyilən Ləman. Ləmanı Qabil nə günə qoydu. Əhri qoydu düz qayırdı. Hamısını dağıtdı. O birisi getdi bara. Bu birisi getdi içəri. Bu da cin artıq. Ləman da dəlxanaya gedəcək. Qabil adamı bu günə qoyur, dəyərlən vətənlərim. Qabil adamı bu günə qoyur, baxın. Görürsünüz? Qabil adamın anasını belə dombaldır. Qabil adamın kışlarını belə qaldırır. Qabil görürsüz, adamı nə günə qoyur. Öz həmətənlərim, dəyərli soydaşlarım, dəyərli həmətənlərim, gəlin keçək Türkiyədə bir sorğu olubdu.
İlham Əliyev kimdir? Hamı deyib ağzına soxum. İlham Əliyev götün biridir. Halkı yoksulluk içinde yaşıyor. Orada, o da bir sarayda yaşıyor herhalde. Karısıyla beraber. Haydar'ın oğlu mu bahsediyor onu? Ben Aliyevli değilim. Ben onlara karşıyım. Diktatör kim olursa olsun hepsine karşıyım. Onlar hep diktatör. Yalandan sandık koyarlar. %82 alırlar. Bana hiç sorma. Ben nefret ediyorum. Yani Azerbaycanlıları seviyorum ama bu Tayyip'ten dolayı sevmiyorum. Diktatör diye biliyorum. Değerli vətənlərim, değerli soydaşlarım, görürsünüz İlham Əliyevi heç kim sevmir. Bu xanımın gəlin çıxışına baxaq. Dünən də açıca verdim, heç ki, vaxt olmadı. Salam. Üsyanım Azərbaycan Respublikasının prezidenti İlham Əliyevədir. Milyardları olan, nefti qazı olan bir ölkənin qul, nökər vətəndaşı olmağından imtina edirəm. Konkret olaraq Azərbaycan Respublikasının vətəndaşlığından imtina edirəm. Hatta mənim səhərdim. Mən bir dənə Azərbaycan Respublikası vətəndaşlarından haqsızlıq həbsxanalarda minlərlə məhkumların tapdamış hüquqlarını süyan edirəm. Məhkumların cəza çəkmə müəssisələrinin rəisləri və onların əməkdaşları tərəfindən ən qədər haqsızlıq olunur, söylür, döyülür, təhqir olunur. Məhkumlara, məhbuslara qarşı olan haqsızlığı süyan edirəm. Çöldə 1 manat olan yeyinti və ya qeyri-yeyinti məhsullar içəridə 5 manatdır. Çöldə məhkumların valideynləri produkt gətirməsi içəridə məhkumlar acından ölürlər. Çünki dövlət tərəfindən ayrılan produkt yeyinti və ya qeyri-yeyinti məhsullara rəislər tərəfindən satılır, cəza çəkmə müəssisələri rəisləri tərəfindən. Azərbaycanda üsyanım odur ki, minlərlə insanlar kirayə yaşadıqlarına görə aliment, sosial ala bilmirlər. Azərbaycanda minlərlə insanlar var ki, həqiqə əlində kimlərsə maddi maraqını təmin edə bilmədiklərinə görə əlilliklərini ala bilmirlər. Azərbaycan üsyanı olandır ki, meyyar bir insan yaşaması üçün 250 manat nəzərdə tutulur və 200 manat hesablanır. 200 manat hesabında 150 manat işləyən adamın yoltu və kanunalı edir. Üzr istəyirəm, 50 manatı işləyən adamın yoltu və kanunalı edir. 150 manatlı bir insan yaşaya bilər mi? Azərbaycan vətəndaşı olaraq ölkə prezidentinə üsyan edirəm ki, çölü itinə, Azərbaycanda itə 350 manat meyyar ayrılır, amma vətəndaşa 250 manat meyyar ayrılır. Bəli. Leyla Əliyevanın toplan it fabrikində bir itə verilir, 350-dən yuxarı verilir. Hələ təkcə ərzaqına. Amma dəyərli həmətələrim, ayaqlarını itirən qaziyə heç o qədər pul verilmir. Mən edirəm, yatağa məhkum olan, hər şeydən xaric olan, hər şeydən məhkum olan birinci qrup əlilə 400-500 manat və əlilə xidmət edən bir insana 100 manat meyir ayrılır. 100 manatla insan yaşayıda olan bilirmə. Azərbaycandakı bütün haqsızlığa üsyan edirəm. Azərbaycanda 65 yaşına qədər bir pensiya yaşı təyin olunub. 40 yaşından 65 yaşına qədər heç bir yerə 40 yaşına sonra işe götürmülür. O orta yaşlı insanların haqsızlığına üsyan edirəm. Tatlamış hüquqlarına üsyan edirəm. Onlara qarşı olan haqsızlığa üsyan edirəm. Konkret olaraq Azərbaycanda ölkə prezidentinin prezident olduğu dövrdə bu qədər korrupsiya, narkomaniya heç bir zamanda olmayıb. Bütün bunlara üsyan edirəm və Azərbaycan vətəndaşına imtina edib ölkədən gedirəm. Və tələbim budur. Ölkə prezidenti prezident olaraq atası Heydər Əliyev kimi çıxsın, xalq içində üzbəsifət zamanla görüşsün və onların vəziyyətini görsün. Və onda görsün ki, İlham Əliyevin təyin etdiyi nazirlər, məhkəmə hakimləri, məhkəmə sədrləri, icra başçıları bu vətəndaşlara qarşı nə qədər haqsızlıq edir. İlham bilir, sadəcə İlham deyir, pulumu ver, nə edirsən elə, xalqı nə tərisdən elə zorlu. Deyilən vətələrim, nə oldu? Bax, bugün bir dənə avtobus yanır, bir avtobus yanmağa başlayır. Bir avtobus yolda, bir avtobus da o gün Sumqayıtın düz mərkəzində yandı, kül oldu. Dünən yox, sırağa gün yandı, kül oldu avtobus. Hani bu fövqəladə? Bə, o gün şov göstərirdilər. Avtobus yananda belə olur. Bax, içinin sərnişinləri düşür. Bax, sərnişinləri düşür belə. Görürsünüz mü? Avtobus da belə avtobus olur. Hani bu fövqəladə? O gün Sumqayıtda göstərirlər. Sumqayıtda dünən yox, sırağa gün yandı avtobus. Kül oldu mərkəzində. Bir dənə fövqəladə maşını da gəlmədi. Nə oldu bə? Binadan çəkirlər, çəkilişi deyirəm. 102-yə şikayət edən 65 yaşlı qadını 102-yə şikayət etdiyinə görə dəlixanaya saldılar. Allah Allah Allah. Daxili İşlər Nazirliyi 102
eski çağrı hükümetine müracaat etmek cinayet hesap edildiğinden Apşeron rayonu Mehdiabat polis bölmesine reis heyeti Mehmedi kent sakini Sonu Hanım Dadaş kızı Dadaşova kardeş uşakları 11 yaşlı Cəfərin, 12 yaşlı Zəhranın gözləri qarşısında sahə müvəkkili Səbuhi Məmmədovun başçılığı altında qolları burularaq, döyülərək, söyülərək bölmənin həyətinə gətirilmiş və oradan da ambulansa məcburi salınaraq başlağıda yerləşən bir sayı psixiatrik xəstəxanaya dəli kimi yerləşdirilmişdir. İdeal olayı sosiallaşdırdıqdan sonra mafiyoz qüvvələr Sonra xanım Dadaşovanı dəlixanadan buraxsa da onun qarşısında şərt qoyulur. Bir daha 102 çağrı xidmətinə, Xambala Dadaşovdan 102 çağrı xidmətinə şikayət etsən, cibindən silah, narkotika çıxaracaq və səni gedər gəlməzə göndərəcək. Dəlixanadan buraxılan Sonra xanım tibbi vəziyyətini yoxlatdıraraq rəsmi sənəd götürmüşdür ki, qarşı tərəfdən rüşvət alıb iş görən polis bir daha onun yolunu dəlixanaya salmasın. Sonra xanım Dadaşova. Dəyərli əmədəm, görürsün, xanım zəng eləyir 102-yə. 102-yə zəng eləyir. Dəyərli əmədəm, polisə şikayət eləməkdən indi bir hadisə baş verir. Gəlirlər, ailəlikcə, niyə şikayət eləyibsən? Ailəlikcə aparırlar dəlixanaya, yox, aparırlar polisə, oradan xanımı aparırlar dəlixanaya və dəlixanadan o şərtdən buraxırlar ki, bir də sən 102-yə zəng eləsən, Sənin cibindən narkotiklə, evindən balta, cibindən silah, tapança çıxardacaq. Gör qəhbəliyə bax, ha. Bu da nədir hadisə? Bu kimdir bu montaj eləyib? Bunu indi bu yapay zəka ilə bunu edirlər. Edin, Allah canınızı sağ eləsin, edirlər gənclər. Amma bu ləmanla qoymayın da mən. Heç olmasa bir normal bir hadisə ilə qoy da heç olmasa. Ləman kimdir? Ləman. Ləman, soskadır, soska, ləman, soska. Qabir buna, bu da kimdir, ha, Orxandır. Ləmanın işir atıb ağzına verən var idi, ha, Orxan. Həmən Orxandır, ha, magazindir, nədir, balaca bir toçkası var. Ondan bağlayıb gedir və amma mənə də video çəkə-çəkə gedir, ha, mənə də. İndi özünə də haqq qazandırmaq üçün, Nəm TikTokerlər zadı pis deyir, nəm neyir, axırda görün mənə nə deyir, baxın. Xanımlardan üzr istəyirəm bu video üçün, mən söhüşü Orxan, Orxan, Ləman... Ləman 41-41 TikToker, qəhbəliyi təmsil edir. Birinci on deyil. Ləman qədər izləyirlər, dəstək olurlar, takip edirlər. Özü Ləmanı qayrıb hamur. O həyatı sevirlər. Baboş Pütxulu təmsil edir. Baboşa dəstək olurlar, takip edirlər. Canlılarında izləyiciləri 15 minlər yuxarıdır. Onlar da canlarında, qanlarında var demək. Bunları da keçdim. Ay şərəfsiz yığını. Qabil bilet qazirizi söyür. Mənliksiz, vizyansız insan. Gicdallah oğlu gicdallah. Anası bayisi qəhbə. Qazi peyğəmbərzad da mı? Qazi İlhamla irəli dedisə, qazinin anası da söyləyəcək, atası da söyləyəcək. Özü də söyləyəcək, ailəsi də söyləyəcək. O nə deməkdir ki? Qazi. Qabil də qazidir də, Gicdallah oğlu Gicdallah. Qabil vətən yolda nə qədər yaralanıbdır. Qabil də qazidir də. İlham sevən istəyir qazi olsun, istəyir şəhid anası olsun. İlhamla irəli deyən hamısının ağzüzü söylməlidir, hər şey söylməlidir. Vəssalam, qutardı getdi. Aya, bu da görür ki, hamıya pul verirlər, buna pul vermirlər, ağlayır. Gözündən yaş da çıxmır, ha, belə eləyir, buna. Əfiyə bax hələ, buna. Baboş da türmədə oynadırlar. Bunu bax, götünü oynadı. Bax, əfiyə baxın. Əzlədilən, bunu görən hər Bu da sulu göz olub gedib, ha. Sulu göz olub gedib, ha. İnan ki, Haçan bağırsan ağlayır. Haçan bağırsan ağlayır. Osturaq bir yoluq dəsmal göt ağladı. Buna baxa, baxa. Gördü ki, aya, baboşa ev tikdirdilər. Baboşun maşını çatmır. Birazdan baboşa maşını da alacaqlar. İndi bu da düşüb ortaya, maa kömək edin. Bəs belə bir, evimin polunu vurum, evimin patologunu vurum, nə bilim, nə eləyim, nə qalim. Kimsən, sənə niyə kömək eləmədilər? Göt verən oğlu göt verən.
Bak neye göre sana kömek eləməlidir? Sən İlhamla irəli deyən sən de öysən, hə, düdük oğlu düdük. Git. Mən də Azərbaycan deyəm, nə olar mən xəbəlim, buna baxın. Elmə baxın dostlar. Yəni qolum yoxdur. Ostrağa bax, ha. Elə filə taxtan düzmüşəm üstünə. Cistolara bax, ha. Nə olar dostlar, xahiş edirəm. Su da çıxmır, ey gözündən, ona bak. Başınıza döyürüm, mən də dəstəyim, bunda nə olar. Gözünə bak. Mən evimi qutarım da, buna bak, evimin bir otağına bak. Allah haqqı, üstü vəziyyətim, nə olar. Gözündən su da çıxmır, qandon oğlu qandon. Birincisi, Bakıda mənim heç, nəslimdə heç bir adam belə bir ev əldə eləməyib. Mənim babudur, bax, hər adamın işidir, ay ki, Bakıda torpaq alasan, ev sənəd alasan, bu boyda ev qaldırasan, heç nə, iki otağının polu yox imiş. Mənim nəslimdə heç bir adamın belə evi yoxdur Bakıda. Çox güman ki, Bakıda, demə, ağlamağına bak bunu. Qandon oğlu qandon ağlamağına bak, hələ, buna bak, buna buna. Deyirəm ki, buna bak, ağlamağına bak. Su da gəlmir, ha, gözündən. Hani sən gözünün suyuna tüpürüm mən, hani sən gözünün suyu? Hani be, özcə baxdı. Deyirdim o manafın üstüne çıkıyor, götür onu deyir, götür onu, angırırdın, deymə, eyləmə. Mehribana badımcan girdikçe, eyləmə, bağırırdın. O benim anamdı deyirdin, hey, İlham benim atamdı deyirdin. İlhamın ağa Mehribanın götünə koyun, bəcəd onlardan istedi, niye xalqdan istiyorsan? Ha? Niye xalqdan istiyorsan? Snaborat o cemaatın kızını, belki Kabil prezident gelecek. O senin o TikTok'da uduzdurup lütlendirdiğin kız belki bir normal bir insana ere gedecek. Normal bir kahraman bir evlat dünyaya getirecek. Kötü olucu. İndi bir balaca hükümet yad ellilerin elindedir diye devlet sen cemaatı uduzanda TikTok'da yarışa çıkırsan sizin ananızı başınızı Kabil sevenler emizdirsin. Ay sizin ölüzünün ruhunu Kabil sevenler dincəlsin. Oynayanda deyin ki, namus söhbəti olmaz. Namus. Denən uluyum, hürüyüm, nə bilim, neyim, doğuşan kimi, ləman kimi pıpıx eləyim. Nə deyirsin? Namus niyə götünü oynatmalıdır? Niyə sevməlidir? Yaxasını soymalıdır? Nəm gecə baldandır, nəm nə qarmalıdır? Cındır yığını cındır. Qəhbə yığını qəhbə. Roza Zərgərli Odubay yazır orada. Roza mənim nəyimdir, aşkımdır deyirdin, başımdır deyirdin. Get Roza Zərgərliyə deyilən götünü bir dəfə reklam eləsin, onun pulunu da sağ versin, ora pol vurdur da. Cındır oğlu cındır. Qəhbənin balası, əfisən, nə poxsan. Ha, gördük ki, ləman, ba, ləman iki ayla dolandırır. Ha, buna bax, ha, ha, uuu. Ana Bakıda ayrı evdə qalır, ha. Ləman onunla qalmır, ha. Ləman uşağı tullayıb onun yanına ayrı evdə qalır. Va, yaxşı, sikmək yaxşı olsun da, belə əmmək, sikəmmək yaxşı olsun da. Rahat da, ananın yanında biraz ayıbdır da, yaxşı deyil. Gələn, ləman ayıbdır öyle, ləman anasınla bir yerdə elə ikisi də belə qıçasın qaldırası qancıqlardır. Sadəcə, gələn adamın utanacaq elə yaşlı adamın yanında duduşu durmayacaq. Söhbət odur, sərbəst olmayacaq. Fikir verirsiniz mi? Gördük ki, baboşa Bərdədə ev tikdilər. Ay, bo, Qabilin evi yox deyə. Baboşun evinə bax. Bu əfinin evinə bax. Nə bilim, o birisinə bax. Ləmana bax. Buna bax, TikTok özlərinə iş tapıblar. Sizin var yoxunuzu sikim. Gedin işləyində, kariyerdə işləyin. Götünüzü verin. Cəmaat necə, siz də elə. Var yoxunuz ananız başınızı sikim sizin TikTok'da qəhbəlikdən, məhbəlikdən, cındırıqdan pul qazanmaq istəyənlər. Onu soyundurun, bunu soyundurun. Adam kimi qazan deyim Allah canını sağ eləsin. Adam kimi yarışa gir də. Bax deyən ki, riyaziyyatdan suallar gələcək. Kimlər sual verəcək? Məsələn, çıxdı Liboy bir adam. 200 raza çıxdı sual verir. Kim riyaziyyatdan suala yaxşı cavab verəcək? Coğrafiyadan, həm tarixdən, nə başqa-başqa şeylərdən suallar ver. Uduzan hə deyil, denən indi hürü, mənim üçün 10 dəfə hürü. Nə mənim üçün cücələrim oxu. Belə oynamaq olmur ə, gərək elə döş açdırasan, ha? Sikəcəm nəslinizin ağzını sizin. Baboş, Sako, Roşka, nəm Çoşka, o Zikko, Mikko, Əfi, nəslinizi sikəcəm sizin. Hanınızı, nəslini sikib Afrikaya göndərəcəm.
Az qaldı, darıxmayın ha. Çiçə, indi sizin devranınızda. İndi sizin devranınızdır. İndi sizin devranınızdır. Bak, qəhbələrin devranıdır. Petxuların devranıdır ölkədə. Narkotik atanların, satanların, nə götünü verənlərin devranıdır. Sabah bizim devranımız gəlir. Onda görəcəksiniz nə olacaq. Buna bak. Deyir, mənim polumu vurdurun, dedi. Ged işdə də qandon oğlu qandon. Ged işdə də əməlli başlı işdə. Buna bakıyor, bu nedir? Fövqəladə Hallar Nazirliyində təmizləmə işi gedir. Bak, burada bütün medyalar paylaşır. Kemaləddin Heydarov artıq generalları da işdən çıxardır. Mən sizə dedim mi ki, Kemaləddin Heydarov, Kemaləddin bağışsının ağzına verdiyim Kemaləddin Heydarov, bağışlayın, bacılarının ağzına verdiyim, gəlinlərinin ağzına verdiyim, nəvələrinin ağzına verdiyim Kemaləddin Heydarov nazirlikdə bütün demək olar ki, regional rəhbərləri, generalların bəzilərini işdən çıxardır və çox böyük miqdarda pullar alaraq başqa adamları vəzifəyə gətirir. Başqa adamları vəzifəyə gətirir. Deməli, dəyərli vətənlərim, dəyərli soy. Bu, bax, getdi, bax. Getdi. Nədir bu, var yox, sikdiyimin adı? Bu, ana sikdiyimin adı nə idi? Bu ana sikdiyimin adı nə idi bu? O, Roşka. Bir də TikTok-a girməyəcəm. Ay, sağ ol. Babələ, get. Get. Gedin TikTok-a. TikTok-dan sikdirin. Gedin adam kim işləyin. Bax, yerin sənətin bardı, bara getdin. Deyirsən, daha bir də TikTok-a girməyəcəm. Girənin var, yoxunu nəslini sikim mən. Girmə. Yaxşı mı? Budur, bax, bax, budur, bax. Aça bilməsəm. Budur, bax. TikTok-a girməyəcəm. Deyir, bar açmalıdır, aça bilsəm, açmasam. Axırı ki, gedib özünə bir iş tapıbdır, nəsə. Dəyərlən vətənəm, dəyərlən vətənəm, doğrudan dərd, hansı bir dərdi çəkəsəm, bunun kimdir, qoy görək bu kimdir. Ləman türməyə girəcək ya da dəlxanı yaz qaldı, ha. Buna bax, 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 buna bax. Buna bak. Qabil haram pet oldu ki Qabil bizim öfdəmizdən gəlsin. Qabil Salam aleyküm, sabahınız xeyir, necə sükünüz uğurlu olsun inşallah. Akşam saat 9 riyadələri zad olardı. Belə oturmuşdum, gətirdiniz ki bu video çıxdı mənim qabağıma qarşıma. Mən bir dənə heç nə demək istəyirəm, bir dənə onu demək istəyirəm ki, yəni Azərbaycanda ümumiyyətlə bu şeylərə baxan, bu qurumlara baxan, buna rəhbərliyi eləyən, qurum var vəbşi ümumiyyətlə. Valla durub indi gedib hansısa bir insanın yanından keçsin, bir şillə vursun ona, bir ağzına söysün, burnuna söysün, aparaq avtomatik surətdə bir dənə soğacaqlar 30 sutkalığa, onun gələcək başı var. Ya da cərmə eləyəcələr 5 milyonu. Bu yoxdur Azərbaycanda yiyəmin qabağına çıxan. Bir abırçılıq deyə, belə şey olmaz, bu nədir? Bu nə da, bu nə görəcək da, ha, bu qadın da, bu kişidir, qadın da bilmək olmur, ha, bunu yığışdır, ha, bu cındır, ha. Haram kötüdür ki, Qabil haram. Qabil sevənlər, sabah prezident olanda, bilirsiniz ki, Qabil can qoyur, Qabil böyük qüvvət. Sabah prezident olanda deyəcəksiniz ki, ayə, səni belə sevirdim, ayə, səni belliyirdim, ayə, səni eləyirdim, ay, sənin ananı deyəcəm, belliyim. Bildikdə pulum var idi. Mənə pul göndərməyə risk eləmirdin. Bütün pul, pullu adamların mikroskopdan izləyir belə İlham Əliyev pullu adamlar. Görs, o boyda mübarizə heç Azərbaycan vətəndaş deyil, mübarizin yanına qoyub kimi Cavidin yeznəsini, Cavid kimindir Mehribanın yeznəsi. Görürsünüz? Bəl deyəcəm, qəhbənin balası, acırığın balası. Başa düşdüm, deyirsən, Qabilə pul göndərəmirdin, maddi dəstək olanmırdın. Və bu Ləman kimlərinin götünü qayırıb, niyə videosunu mənə atmırdın? Deməyəcəm mi? Ha? Hamı bilir ki, iki dənə şişiri atan kimi o gəlib, bilib o eşcəyin də mıxını çalacaq. Ha? Gərək dilimlə deyə. Ayə, sabah mənim reklamım başladısa, mənim arxada o şey, bana deyirəm, ya mənim, ya da deyəcəm ki, ay millət, mən ikinci məsələ, məsələn, ikinci partiyə qaldım, lazım olan adam bu kişidir, bu kişi prezident olmalıdır. Və yaxud kimlərsə deyəcək Qabil prezident olmalıdır. Ondan sonra kimlərsə yox, düymə baslanda hər şey hərəkətə keçir. Ondan sonra mənə istəyirsən,
Nə bilim, neynə, nə qayır, qızıldan heykəlimi qoy. Daşşaq qədər sağ dəyər verməyəcəm. Bax, deyirəm, ha. Mənim ucə Amerika, Avropa, ucə Azərbaycan lazım olan ucə dəstək axın başladısa, istəyirsən mənim qızıldan heykəlimi qoy, sənə daşşaq qılı qədər dəyər verməyəcəm. O pul olanlara deyirəm, ha. O mənim lotular var, lotular qabili sevirəm deyir. Amma ortada bir pox da iş görmür. Sən lazımdır, mən məzlum xalqımın çiyinlər üzərində böyüyə-böyüyə gəlirəm. Mən sən lazımdır, mən sevim. Apar pulu, o pulun da şey deyəcəm yaxşı. Buna bax, buna. Buna bax, buna. Evini tikdirdilər, bir maşın qalıb baboşa, maşın da var. Türmədən çıxan kimi... Türmədən çıxan kimi baboşa maşınlara. Bax, adam deyir, devlət işində işləyirdim. 300, nə yaxşı çıxdım? 300-350 manatdan deyir. Mən belə bir ev tikənməzdim deyir. Belə bir ev tikənməzdim. Hələ bir evdə Bakıdan almaq istəyir, ha. Biraz bir evdə Bakıdan almaq istəyir. Bəlkə də torpağın zadı alıbdım. Baxın, ha. Deməli, fikir verin, ha. İndi də buna maşınını almaq lazım, ha. TikTokerlər, ha, qoyunlar. Ördəklər, ay var yoxunuzu kim sizin hansı ki buna pul göndərənlər, Ləmana pul göndərənlər. Ümumiyyətcə, xəstə belə çıxsa, ha, o TikTokçular var, ha, bir-iki dənə çıxıb ortaya, xəstə uşağı qoyurlar pul yiyirlər, ha, qəhbənin balaları, ha, cırıq balaları, ha, sizin ananızı, bacınızı qabil sevənlər siksin. Qabı sevənən ananızı, başınızı siksin. Xoş qədəmə göndərənlər. Nəm o, biri Türkiyədən bloger, xəstə uşağı qoyub 50 min yığılmalıdır. Ananızı, başınızı siksinlər sizin. Onlara pul göndərənlər. Devlət ödəməlidir. Xalqın ağzına eğirlər, ha, qəhbələr. Nə o xəstə uşağa pul göndərən var, ha. Xəstə uşağa belə göndərib, ha, pul. Onun da götünü sikəcəm mən. Bax, deyirəm, ha, kimsə o xəstə uşaq reklam edilərəm. Ona pul göndər. Çünki xalqın ağzına eğirlər. Xalqın istiqamətinə eğirlər. Xalqın ağzına eğirlər. Xalq bunu hakimiyyətdən istəməlidir. İlham Əliyevdən istəməlidir. Düşüblər TikTokçu götünə xalq. Sabah inciməsinlər. O pul göndərənlər dalınızı dağıdacaq. Pulu göndərin qazilərə, şəhid ailələrinə. Pulu göndərəndə hamının qohumunda, nəslində, kəndində invalid, xəstə uşaqlar var, maliciyə ehtiyacı olan uşaqlar var. Göndərin, hamının tanıdığı var, göndərin. Özünüzə prim qazanmayın, ananıza, başınıza soxum sizin. Hamı yazır burada, məndə. Hələ bu gün qabilə qoz qoymayın. Sabah görəcəksiniz nə olacaq. Bir zamanlar gələcək ki, ana yandım deyəcəksən. Ha, ana yandım deyəcəksən. Hər şeyə qarışıram. Da broiler toyuğun iynə vurulmasından tutun, pişiklərə münasibətdən tutun, meşədən bir yarpaq düşməkdən tutun. Elə bir incə bir məqam yoxdur, qabil ona qarışmasın. Sabah prezident olanda elə bilməyin, hə, prezident o yekə adamdır, bu ilham kim olacaq, heç nə. Hə, nə danışırsınız, hə? Hə, nə danışırsınız, hə? Şalvarın qabağını açacaqsan, oradan icra başçısı çıxacaq. Və salam. Tuvaletə unitazın qapağını qaldıracaqsan, oradan nazir çıxacaq. Qabil elə belə oldu mən. Metro, yəni bunu məcazi mənada deyirəm. Metro, nəmin avtobus, bütün nazirlər, velosiped necə lazımdır? Avropadakı kimi xalqın hamı xidmətində olacaq. Elə bilirlər ki, oy da, Almaniya. Almaniyada... Xalq prezident gəlsə heç metroda xalq ayağa durmur. Kimsə ayağa durmur. Amma ha, o prezident hansısa bir devlət idarəsindən yoxlamaya gedəndə məmurların elə bir götünə kərtənkələ motoru qoşulsan, o gündə ora-bura qaçırlar. Elə bilirlər, burada demokratiyadır. Nə danışırsın? Məmur qorxacaq, şalvarını batıracaq prezident görəndə. Amma xalq heç prezidenti görəndə ayağını qaldır, ayağını üstə qoyub oturacaq, heç ayağa durmayacaq. Buna bax. Deyirəm ki, Allah and olsun, nə yaxşı ki bu TikTok oldu. TikTok olmasaydı o evim eşimin üzərində bilməyəcəkdim. Budur bax, qoyunlar baxın, ha. Qoyunlar baxın, ha. TikTok oldu, evim eşimi düzəltdim, ha. Ay, sizin. Yenə qabil sevənlər, qabili dəstəkləyənlər, siz çox böyük adamsınız. Amma bizim xalqı
50%'dan çox, 70% qoyun xalqımızı, qoyun, qoyun İlham Əliyev elə düzgün minir. Düzgün qayırırlar. Ona görə, vallahi deyirəm. Bizim xalqımızın içindən çıxan igidlər dünyada heç bir yerində yoxdur. Xanımlar və bəylər. Amma nəzər alın ki, 105 ildir dövlətimiz qurulub. Neçə illərdir görürsünüz Şəmkirdə o xanımı göstərdim. Nələr nələr erməni gəlib, pristav gəlib, nə bilim nə gəlib. Ay qardaş, bizim dəyərli soydaşlarım, eşşəkdən betər olan təbəqəmiz çoxdur da. Buna bax. Buna bax, boynunun yoğunluğuna bax ki, bunun 150 kilo çəkisi var ha. Qarnına bax, haçanda baxsan, şak bu deyir, antilikot gəmirir haçanda baxsan. Qəhbənin balası uşağına göndərdi, uşaq elə bir ev yoxdur ki, bunu kim göndərir bu? Vallahi milyonçu göndərmir buna bulara pulu. Biz özünün evində də bir ehtiyacı var. Özünün maşını mı, özünün nəyisə mi, bir çatışmayan bir təbəqəsi bir yeri var, amma pulu buna göndərir. Çünki özü də petuqdur. Çünki petuğa baxan petuq olar. Baxın buna bax. Buna bax. Deyir TikTok. TikTok olmasa. Buna bax. Şükür edirəm ki Allah and olsun nə yaxşı ki bu TikTok oldu. TikTok olmasaydı o evi meşimi düzəldə bilməyəcəkdim. O 300 manat maaşla mən o evi düzəldə bilməyəcəkdim. Elə ömür boyda o ədyallar var. Ədyalları bax belə eləyəcəkdim. Gələndə deyəcəkdim ki bu qaraçıdır bu. Ədyallara deyib belə keçəcəkdim evə. 300 manat maaş mənim qarnımı görsün, işığımı görsün, qazımı görsün, tüyğüm dərin görsün. Buna pul göndərən anası bayışsı qəhbələr. Türmədən çıxsın, buna bir maşın da alın, piyada gəzir. Maşın da alın buna. Yaxşı mı? Anası bayışsı. Anası bayışsı qəhbələr. Buna bir maşın da alın. Bu qəhbənin, qəhbə doğan, bu Rəsul Quliyevə gəlin baxaq. Qəhbə doğan. Bunu qəhbə doğub, ha. Gəlin bir baxaq görək. Nə deyir bu? Rəsul Quliyev. Qəhbə doğub, qəhbə. Hala benim... İran Azərbaycanlıları nəzərinizə çatdırmaq istəyirəm ki özlərini İranlı hesab edir. Onlar asimilasiya olunmuşdular. Yox, asimilasiya deyil o. Vətənləri İrandırlar. Nə asimilasiya? Mən başa düşə bilmirəm. Asimilasiya nədir? Bu 5000 ildir o torpaqda yaşayırlar. Onun da adı bugün İrandırlar. Asimilasiya yoxdur orada. Haradan biz tapmışız bu asimilasiyanı? Yoxdur orada asimilasiya. Bu onun vətəni İrandır. Bu həqiqətdir. Qandonov Rusiya işğal edibdi. Olmuşuq Rusun təsirində. İndi o Rusiya gəlib 1812-13-1 1828-28-də buranı işğal eləməsəydi, bizim həmin o Cənubi Azərbaycanla bir yerdə İran tərkibində idi. Elədir də bu cür. Vətənimiz də İranıdır. Da, adı İranıdır. Ona görə bu elə deyil, asimilasiyadan söhbət eləmək etmir. Söhbət ondan gedir ki, bu bizimkilər kərdən deyir ki, gedib Cənubi Azərbaycanı azad eləmək lazımdır. Bilirsiniz, bu idiotizmdir. Doğruna bu idiotizm. Bu qandon oğlu qandon, qandon oğlu qandon. Belə nəsli qəhbələrdir də İlhamın yanında kim o? Belə nəsli qəhbələr olub da İlhamın yanında. Heydərin yanında belə nəsli, Elçibən yanında belə nəsli qəhbələr olub da. Dələmədələn dəli soydaşlarım deyir ki, Rus gəldi, imperiya qoşuldu, bizi apardı imperiya, o tərəf qaldı İranda. Gicdallah oğlu gicdallah. Bizi İran farslar, hansısa güclərlə, qlobal güclərlə əlaqəyə girərək 13 milyonluq götü yolluq 15 milyonluq fars 25 milyonu müstəmləkə altına aldı. Və bugün orada 50 milyona yaxın Azərbaycanlı var, 15-20 milyona yaxın fars var və qalan da ərəblər var, bəlluçlar var, kürdlər var. Və cındır oğla, qandon oğlu qandon, sən arvadın dilinin üstünə töküm Rəsul Quliyev. Sən bilmirsən ki, İran da imperiyadır, neçə milyon ərəb, neçə milyon bəlluç, neçə milyon kürd. 40 milyondan çox Azərbaycanlı, türkü, qandon oğlu qandon. Orada imperiyadda Cicdallah oğlu danışığını bilmir. Bu səviyyədə İlham Əliyevin dostu nə olacaq? İlham Əliyevin dostu idi da babu. Rəsul Quliyev İlham Əliyevin dostu idi.
İlham Əliyev adama deyirlər Sanchez tanır. Bu da yaxşı danışır. Buna bak. Leyliyə baxın Leyliyə. Leyla da Leyla. Buna piyan da içib ha, içib piyandı. Göt günündədir baxın. Здравствуйте. Спасибо за вашего сына. О, мәләктер. Куранда да язылып ки, insan бәдендә мәләкләр доғылар. Бана гөр һәр шей өчен сау олын. Өзізі қорғылан вә нә кәдер оларсы Аллаха дуа елер. Мүмкінсә мәйім үшін дә. Чок сау олын. Мәйім үшін дә. Нә, кімнән қорғым ә өзін? Kimden deyir özünüzü koruyun? Kimden korusun? Allah'a dua edin. Azerbaycan'da Allah'lığı İlham Əliyev eləyir. Azerbaycan'da en tehlikeli terörist İlham Əliyevdir. Anan mehriban cırıqdır. Sizden koruyun. Sen özün mühəm ne kadar killer gönderib sen? İlhamdan mehribana incaz almayan da Leyla'da incaz alırlar. Kimisə döyüb blogger vurdurmağa. Özünüzün gəliyinə, mühə də dua edin. Gönə deyilir, deyil, mühə də dua edin. Cicdallah kızı cicdallah. Senin dedenden koruyayım da özü. Buna özünü koruyun diye. Ne esir abi göt gününde daha. Buna bak. Göt gününde daha bak. İçip. Bu melekti. Böğründe için. He, dua eləyirəm, bak ağzında dilini sikim sənin Leyla. Vəssalam, sana dua eləyirəm. Mənim duam budur, mən belə dua eləyirəm. Mənim haqqımı yiyən, mənim izləyicilər, mənim xalqımın haqqını yiyənlər, ana bacınızı, ölünüzün ruhunu qabil sevənlər siksin. Bu da mənim duamdır. Get, buna bak, görəndi. Mələklər deyir insanın götündə doğulur. Ne? Koranda. Koranda yazılır. Koran ne de? Koranda da yazılır deyir insan belinde melekler doğur. Belde melek doğur. Cicdallah kızı cicdallah. Sağ olun. Bak. Bak. Koranda. Koranda da yazılır bak. Mümkünse benim için de. Çok sağ olun. Öpüyorum sizi. İnşallah bir defa görüşelim. Sağ olun. Bak. Bak. Sevinç. Спасибо за вашего сына. Баба, Коранда языр, Коранда. Коранда да языр ки. İnsan bedende. Danışabilmir Azerbaycan dilini. İnsan Koranda da yazır ki, insan belinde melekler olur dedim. Belde olmur ha, deyirler çiğinde olur. Çiğinle beli ters alırsan, dili bilmirsen, ağzında dilini sikim senin. İnsan belinde deyir melekler olur. Deyilmədən bunu çekiblər, bu dünən körpünün vurulması. Körpü darmadağındır ki da, göt günlə qalıb, budur bak. Budur bak. Ukrayna'da değerli vətənlər, Ukrayna'da körpü vurulubdur, görürsüz, nə gündədir? Dünən vuruldu. Burada başqa bir kadr var, onu sizə göstərəcəm birazdan. Orada daha gözəl düşübdür, körpünün vurulma məsələsi görə buradaydı da, deyəsən, bu kadrdadır. Körpü, burada Azərbaycanlılar çəkir, ona görə yaxşı düşübdür.4 tane yerden vurublar, görürsünüz necə yanır. Değerli vətənlərim, bu adam yaxşı adam idi. Bu adam yaxşı adam idi, amma bunu da pozdular. İnsanlara qiymət verməzlər. Bu gün Tarbov'da keçən hər bir xanıma potensial pozğun kimi baxan ərəb turist var. Niyə? Çünki qanun tənzimlənmir. Düz deyir. Mən dürəm.
Çok yaxşı adam, yaxşı adam idi, çok da savadlı adam idi. Ama bir kız soxdular yatağına, videosunu çektiler, öyle de çok çekiblər ha. Dediler, "Vso, biz ne desek, onu da oynamalısan. Onu da oynamalısan." Bəli, potensial qəhbə kimi baxırlar kızlar. Kızlara ərəblər potensial qəhbə kimi baxırlar. Bakıda istəsən tərbiyalı ol, istəsən tərbiyasız ol. Və ölkəmizdə qanunlar yoxdur bunlar tənzimləməyə. Almanya'da var, Avropada var, bizdə yoxdur. Buyurun baxaq, Almanya belə devlətdir. Buyurun baxın, Almanya. Sən deyirsən ki, o barizlərin gözünə gəlmir soxaram. Bağlar. Sən gözünə gəlmir soxa bilərsən. Baş Məsumov. Bu nədir, bu cüt, nəsin? Çox məntiqli sual verdi. Necə, burada, burada bu, mənim bunu göstərməliydim sizə, bu gün göstərə bilirəm mi? Şimdi Bəs Məhəmməd Mirzəli. Yok, bunu göstərə bilmirəm. Deməli, nəysə. Bəşər Əsəd, Bəşər Əsəd o qədər gözəl prezidenti imiş ki, əsr şeytanlar babular imiş bu birisilər. Baxın. Baxın, ha, əsr şeytan ilə Putin imiş, İlham imiş. Baxın, dəyərlən vətənlərim. Elə gözəl, sadə adam marketdən özü alverir, sarı. Marketdən özü alveririz, görürsünüz. Bax, Əsəddir, bax. Baba baba, bizim İlham marketə girəndə market bağlanır. Bax, Bəşər Əsəddir, bax. Küçədə, bayırda necə sadə insan imiş. Necə, bax, hər yerdə, bax. Silahsız, baxın, bronjiletsiz, silahsız, baxın, bütün günü şəhərdə, bütün günü bölgələrdədir Bəşər Əsəd. Baxın, ay qardaş. Baxın, baxın, görün necə gözəl imiş, necə gözəl Bəşər Əsəd ümumiyyətcə. Buna bak, burada da gəlir. Bronjiletsiz, silahlı, necə deyim, ordu ilə gör. Bizdə bu da gəlir, lotu bala gəl. Baba, baba, görürsünüz. Ama düz səngərdə ha, düşmənlə üzbəz yerə gəldi. Baba, o da əyilir ki, güllə dəyməsin. Əyilir, güllə dəyməsin. Bronjiletsiz az. İlham Əliyev daş Avropaya gəlir bronjiletlə. Nə ağzına daşacağım İlham Əliyev. Buna bak, buna bak, bronjiletsiz azsız gəlir ha. Təzəvvülü hərbiçilərin hər şeyini götüzdürür, hər şeyini ki, götünün deşinə kimi yoxluyor, birdən kimsə nəm götünün deşinə nəsə lezva gizlədər bunu vurar. Buna bak, baba, buna bak, ordu ilə gəlib görüşür, ordu ilə, əskərlərlə, hamısı silah üstündədir, bak, əskərlərlə. İlham Əliyev görmüşsünüzmü bir dənə silahlı əskərlərlə görüşə? Görüşə, hə, indi qabil dedisə görüşəcək, amma indi də magazinləri çıxartacaq. Özü uzaqdan bir dənə avtomat da başına vurmasınlar. Ya İlham götün dalayağı da İlham. Buna bakın. De kişi de Bəşər Əsədin heç daşşağı da olanmaz İlham Əliyev. Mən bunu açıq deyirəm buradan. İlham Əliyev daşşağı da olanmaz. İlham Əliyev Bəşər Əsədin daşşağı da olanmaz. Nə də Zelenski. Şok hadisə Bakıda iki arvadını qəbirsanlıqda saxlayan adam. Buna bakın. İki arvadını qəbirsanlıqda saxlayır. Allah. Aldığım məlumata görə 3 az yaşlı uşaq atası, anası ilə birgə bu qəbristanlıqda qalır. Ona görə də yaxınlaşacağım qəbristanlığa. Qızlar sayın. 72 təvəllüdəndir. Harada qalmışsınız əvvəl? Harada gəlmişsiniz? Keşilədən burada, keşilədən. Evi yoxdur da. Bəli, bəli. Ev hanı, öz eviniz, şəxsi evi? Atəlidəmimiz olmuyor, kvartirant qalmış. Ağa, öz evi olmayıb, kvartirant qalıb. İndi gəlib o birisi orada Molla Zad ölüb, neynəmək üçün bir hər halda tabut zad qoyulan bir yer olur da. Belə qəbirsanlıqlarda çoxunda olur da, o tikil olur bir dənə. Sonra gəlib ailəsinə yığışıb ora, qəbirsanlıqda qalırlar. Böyük, qardaş böyük deyib, yox böyük. Neçə yaşı var uşağın? 5-6 ildən sonra o İlham Əliyev Qarabağda öldürəcək. Böyük, qızdırsa ərəbin altına, oğlandırsa Qarabağda ölümə. Ay xiyarlar, ay xiyarlar, məni dinləməyən xiyarlar, İlham üçün döyüşmüyün. Bax, heç hərbidə olan adam belə, döyüşmə, döyüşmə, döyüşmə İlham Əliyev üçün. Onsuz da bu dəfə səni o torpaqları vermək üçün döyüş, döyüş başlayacaq. Bax, silahı at yerə, döyüşmə. Vəssalam, mən, qoy mənə xain deysən, mən səndən çox döyüşmüşəm. Mən can qoymuşam məndə, yaralanmışam məndə. Görürsünüz mü? Əsl Bakını azad eləməliyik. İlham Əliyevə qarşı savaşmalıyıq. Bugün Erməniyə qarşı bizi zaman-zaman savaşdırıb kasımın balasını qırdırırlar. Döyüşmə qardaşım, savaşma qardaşım. Nəm silahı tulla İrana tərəf qaç, onsuz da İran da verəcəklər qabağına. Gətiyən, başlayıblar nəm ermənilər səngərlərə nəmin güc yığır, güc toplayır.
Nəm Azərbaycan ordusu hazırlaşmalıdır savaşa. Nəm bəzən 2 dənə briqada belə göndərirlər, çəkirlər. Bu dəfə İrəvanı alacağıq, bu dəfə Daşşax yeyəcəyik. Nə bilim, nə yeyəcəyik? Ay ki, ağlı olan adam döyüşməz. Deməli, sən döyüşürsən, eləmə, sabah ananı o çirətə qoyacaqlar. Bacını o çirətə qoyacaqlar. Arvadına qəhbəlikdən başqa şans qoymayacaqlar. O körp, ailəli sənsə, ay Azərbaycan zabiti, brigada komandiri ol, nə bilim, nə ol, polkovnik. Polkovniklərin ailələrini görmürsən, mayorların kapitanlarına. Arvadlarını bədənini satmağa, uşaqlarının yaşını gözləyirlər, yaşı yekənəsini ərəbə satsınlar. Bazarıq eləsinlər. Dəlisən, sən döyüşürsən. Bilirəm ki, indi nə qədər olunca gizlir, zabit, mağı, bir balaca profesionallardır, bir balaca diribaş adamlardır orduda işləyənlər. Xəstə döyüsən, bir şey döyüsən, gəl bir balaca can, yəni orduya girmə, orada gəl türmədə yat, mən səni qutaracaq. Silahı tulla qoy, səni salsınlar türməyə. Mən səni azad eləyəcəm. Amma savaşma, qətiyyən savaşma. Ermənistana güllə atmaqdansa, gülləni Əliyevlər atmaq lazımdır. And olsun Allaha deyirəm, mənə qədər savaşan olmayıbdır. Olub, məndən də çox savaşan olubdur. Amma mən də can qoymuşam, mən də savaşmışam. Mənim də başım erməni pul qoyubdur. Mən də çox qəhrəmanlıqlar eləmişəm. Mən olduğum bölgədə məndən qəhrəman adam ola bilməzdi. Mən olduğum bölgədə məndən qəhrəman adam ola bilməzdi. Sonunda dedim ki, baxdım, gördüm, götürdüm ki, bizim əsl düşmənimiz Səncərin o yüzündəki deyil. Əsl düşmənimiz Bakıda oturan oğraşlardır. Çünki onlar öldürənmədiyində bunlar öldürür. Çünki genimizi məhv edirlər. Qətiyyən, qətiyyən. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Yəni, dönə-dönə dedim, heç vaxt, təzə savaşa hazırlaşırlar. Heç vaxtı savaşmayın. Şahmut Sultan kimi Turguzov'a gösterdiler ARD kanalında. İran casusu. Telefonunu yokladı, gördü hiç ne yoktu. Oldu narkotik istifadeçisi. Sanksiye verdi, mehkeme yeniyendi. Koydu 334.3. Hardan koydun onu, nece koydun onu? Ben de talep edirəm. Baksın prezident, açsın gözlerini. Baksın, görsün ki o prokurorları, bunun işçileri, bunun polisleri. Deyir ki polisler çok düzgün işli. Öyle işleyir polisleri. Mənim uşağıma qərarət versin. Mənim uşağım 3 tane uşağı var. Körpə-körpə uşaqları var. İnanın ki, türmədə yatanların demək olar ki, əksəriyyəti türmədə yatanlar, dəyərli həmvətənlərim, günahsızlar yatır türmədə. Ya da bu rejimin, necə deyərlər, bu yolsuzluğu, bu idarəsizliyinin nəticəsində gedib türmədə yatırlar. Bazar günüdür, istirahət günüdür, aslan parçası. Neynir, Hacı İbrahim Nehrəmliyə görə Naxçıvan klanı, Əli Nağıyevə görə Naxçıvan klanı, Baş Prokuror Kamran Əliyevə görə Mehribanla İlhamın Arif Paşayevin başını mundarlayır. Bazar günümüz xeyirli, uğurlu olsun Əliyevlər və Paşayevlər. Hə, deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, baxa burada nə kadrlar var burada. Bu köhnə kadrları mənə niyə göndər? Bax, hamı köhnə kadrları göndər. Hörmətli izləyicilər, görün sizə nə göstərəcəm. Bax, bu gördüyünüz böyük imarətlər sizlərin Qazaqlı Alik, Saqqallı Alik ləqəbinlə tanıdığınız Muradov Alik Fuad oğlunundur. 5 nəfərin həyətyanı torpağına girdi. Özünə bir alik şəhərciyi saldı. Şəhərdir, şəhər. Buna bax, eyni uzunu bilinmir, ha. Nətəri girməyə bilərdi. Aksafa rayonunun məhkəməsi də, prokuroru da, torpaq şöbəsi də bilmirdinizmi alikdir? Nətəri girməyə bilərdi, almaya bilərdi zavallı qara millətin torpağını ağlada-ağlada əlindən aldı. Bax, bu imarəti yerində tikdi. Bir kənddir, evlərə baxıb, bir-birinə piçik-piçik nə boyda da. Qazaq qaçqınlarını bu qaçırtmadı mı, onların beşini? Bir sarı kamaz gecə, günüz beş daşıyırdı, mal, heyvan, ev əşyaları. Bax, onları saxdı bu ev əşyalarının, bu qaçqınların əşyalarınla bu imarəti
Deyir hərəsi bir nəvəmin deyir. O qaçqına niyə əşyasından tikirik? O boyda elə 5-10 min paket verirlər şeyə. Daxili İşlər Nazirinin işçisidir, DTX-ın işçisidir. O Alik də paket alır, oğlu da paket alır. Niyə görə mən terror şəbəkəsi Türkiyə və Azərbaycanda genişlənir. Deməli dəyərlən vətənlər, FETÖ METÖ POX YERO GLOBAL HABER GLOBAL ona da baxmayın, o da hökumətin tulasıdır. Deməli Putin orada indi deməli de, Sürgütdə bir binada sarı terminin sındırılmasının videosu dərc edildi. 1 dollara 100 rupi. O nə deyir? Bacı burada necə dollar 100'ü keçdi deyilə bir ki dəyərli vətənlərim. Deməli 1 dollar 100 rublu keçdi. Yəni 100 rublu keçdi. 10 min rubl 100 dollardır artıq. 10 min rubl 100 dollar. Bir həftə ərzində dağılmış binanın anbarlar 7-ci bölmə sadəmət bazar. Deməli, burada görək nəyi göstərir. Deməli, son zamanlar bu gün doğrudan da bazar gün ümumiyyətcə elə bil ki, fırtına öncəsi bir sakitçilikdir o aydın məsələdir. Qabil bəy başının qəlbə yarası alan qazidir dediyiniz qazidir başından. Ya salam yaşı, aha. Bax, bu qazi deməli qoşulmaq istəyir, bunu qoşaq, dəyərli həmvətənlərim, bu görək. Bu qazi nə deyəcək? Başından qəlpə yarası alan qazidir. Baxaq. Görək nə deyək. Mən oradan adaptor ver, Yusif. Deyir, başından qəlpə yarası alan qazi mənəm. Telefonla zəng edib götürəməmişəm. Alo. Alo. Salam, əleyküm. Əleyküm, əsəlam. Sağ olun. Siz efirdə idim. Siz o başından qəlpə yarası alan qazisiz, eləmi? Necə? Siz o başından qəlpə yarası alan qazisiniz. Hə. Nə idi? Mən efirdəsiz. Nə idi sizin probleminiz? De görək. Nə məsələdir, nədir, nədir? Bax, problemim odur ki, eşsiz mənim. Hə, eşdiriz. Yəni, efirdəsiz, ha, canlı efirdəsiz, bilirsiniz, bilmirəm, bilmirsiniz. Sən anana soğum, bacına soğum, arvadına soğum. Sən bu gücü kimdən alıb məni söhürsən, de görüm. Sən necə amatır, işi söhürsən? Sən indi söyməklə mən də səni söyə bilərəm. Niyə məni söydün ki sən? Bax, nə eləmişəm? Sənə nə eləmişəm ki? Sənə nə eləmişəm ki mən söyürsən? Yaxşı eləm. Bax, indi də mən sən oradasan, mən də deyirəm, mehribanın dandığına soxum. Leylanın arzuna ağzına soxum. İlhamın prezidentin ağzına soxum. Əlin Ağayevin arvadına soxum. İndi sən dur, mən nə göstərirəm, gör. Getmə, yaxşı mı? Orada dur. Orada dur, mən indi sənə görə, bax, sənin nömrəyə də göstərəcəm efirdə. Sənə görə gör, prezident ailəsini nə günə qoyacam mən. Bax, indi orada. Yaxşı-yaxşı bax orada. Ayrılma, yaxşı mı? Adın nə idi sənin, de görüm. De görüm, adın nə idi? Sənin adın nə idi? Hansı rayonda yaşayırsan sən, de görüm? Gəncədə. Gəncədə, hansı küçədə, hansı dalanda, adresi deyə bilərsən? İndi sən bax cinən indi bax. Bax indi gör İlham Əliyevin arvadını nə tərs fikirən bax. Bax indi bax. Han oğlan qoy görün bura. Bax indi sən burdan bax mənə yaxşı-yaxşı bax. Gör prezidentliyi nə tərs söydürürsən. Sağ indi yəqin ki prezidentin sağ ol dedizdirəcək. Hər halda bax. Baba, mehriban ağzına gör nə tərbiyə edəcəm, sən oradan bax, yaxşı mı? Aha. Bax, görürsən, baba, bu da mənim əsbabımdır, bax, görürsən. Bax, indi efirdə baxır, bax, gör nə qədər adam baxır, bax. Sən verdirirsən, bax, bu. Baba, sənə görə mehriban ağzında sih var, bax, görürsən. Görürsən. Niyə? Ananı, başını, sikib pulunu verməmiş, hə?
Deyirəm, ananı, bacını sikib pulunu verməmişəm ona görə. Bəx, mən ləmandan danışayım. Deyir, o deyir, pey səhəri. Ləmanın amcığından nə içibsən ki, sən ləmanın hər dediyinə inanırsan? Sənin nəsliniz sikim, indi bax gör İlhamı nə tərz sikirəm mən. Əzəm vətən, bunun bayışını sikin ha babu, bu peysəri baxın sifətinə. Bığına baxın, bığına. Bayışını, adamı oxşamaza baxın. Bunun bayışını sikin bay. Mən deyir, qaziyəm deyir, başımdan, deyir, başımdan güllə yara salmışam. Yalandan qəhbən balası deyir, başımdan güllə yara salmışam deyir. Bu qəhbən balası deyir ha, yalanla. Məni efirə qoş deyir, problemli deyim. İndi mən babu, bunun bax, bayışını sikib gör İlham Əliyevin arvadını, qızını nə tərz sikirəm. Gəncədə olur deyir, pasiyonkada oluram, bəlkə də yalan deyir. Ala, sən baxarsan, efirdə görərsən. Nömrəsini də deyirəm, polislər, baxın. Baba nömrəsi, özə qazi şəkili qoy, bax, qazi şəkili qoy, baba. Nömrə də budur, ha. Bir dəqiqə, nömrə də budur. Qazi zad deyil, başa düşürsünüz mü? Qazi, bu başqa adamdır ha, başqa bir qazi şəkili qoyub, başqa bir qazi şəkili ki, nömrəsinə ki, başqa adam qoyub ki, bu nömrəsinə, başqa bir adam qoyub nömrəsinə şəkili, özü döyür. Nədir, nədir, mən telefonu götürüm ha, nömrə 55-581-45-48, indi keçək, mən konsertə keçək də, hanı bizim qardaş, hanı, bax. Aha, mən deyirəm, etməyin, etməyin belə. Belə uğraşdıq, etməyin. İndi baxın, görün nə gələcək indi. Hoppa, aha. Larça. İndi eski musiqi. Oh, qaba. Oh, larça. Larça. Larça, oh. Baba. Oh. Allah, kim sizin nesliniz alayım? Oba. Biz kim sizin nesliniz alayım? Hoşuna gelir mi? Yani vilayet. Vilayet, sen polislerin tapanmır onu. Tapanmır onu vilayet, ha? Aha. İndi gəlsinlər, tapsınlar onu, ha. Oh, vilayətin ağzını sikim. Oh. Ah. Ah, o gürdə gür. Gür, oh. Oh. Ah. Sorry, ya, ləçə. Ah. Bu an deyil, qızların ağzına verəndə, daha ləzzətli olur deyir, daha dəli olurlar deyir Əliyevlər. Əsas qızlarıdır, qızları. Bax, getdik. Oba. Oh. Nə incə çalır. Ah. Oh. Lərçə. Ah. Oh, git, müdür, müdür. Oh. Get, kim ölümüzün ruhunuzsun? Evet. Salam. Hansısa bir dəliyə məni söydürürsünüz siz, ha? Hansısa dəliyə məni söydürürsünüz. İndi o da gəlsin baboşun yanına. Bunu aparın baboşun yanına, ha. Sabah bir partiyada gedəcək. 2-3 gün. Göndərin baboşun yanına. Bildiniz mi? Nömrəsini dedim də bu qandon balasının nömrəsini dedim də. Budur bax, burada lap yaxşı düşüb bax, burada lap yaxşı düşüb bax. Bax, burada lap yaxşı düşüb. Görürsüz, indi prim qazanmaq istəyir də. Bəlkə də polisliyə sənədlərini verib polis olmaq istəyir. Baba, baxın, sifətini gördünüz də.
Sifətin 100% anası balikdədir, ya bayişdir, arvadı klientdədir. Yəni bu istəyir ki, boş vaxtdan istifadə edir. Yəni belə deyək. Alo. Alo. Axşamın xeyir qardaşım. Hər vaxtınız xeyir bəy. Buyurun canlı yayındasınız. Canlıdasınız indi hal-hazırda. Bəli, canlıdayıq. Havana baxıram, sənin qadınamı. Buyur. Səsimi belə vermə başqa dönə. Hə, buyur, buyur, de. De, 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 de. Vermirəm, de. Vermirəm, de, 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 vermirəm. Hə. Aynen. Aynen, bəy. Hər halda qabı sevənlər onun qulağının dibini götbaş eləyəcəklər. Narahatçı var, bir əsas yox. Sağ ol. Sağ ol, var ol, çox sağ ol. Çox sağ ol, çox sağ ol. Sağ ol, var ol, sağ ol, sağ ol. Hər halda qabil sevənlər onun götünü dağıdacaq. Bilirəm də mən. İstəsən də dağıdacaq, istəməsən də. Fikir verin. Gün ortadan mənim başımı xarab edir buna bağa, buna, buna bağa, buna. Buna bağa, yazılarına bağa. Buna bağa, bağa, yazılarına bağa. Həmən adam da, baxın növbəyə. Həmən adam da. Bu mənim insaniyyətliyim ha buna. Qazi zadda öyle ora qazi şəkli vurub ki, mən bunun telefonunu götürüm. Buna bax. Qabil bəy, mən qaziyəm. Başımdan qəlpə yara salmışam. Heç bir yerdə işə qəbul eləmirlər. Pensiyada kəsiblər. Mənə kömək lazımdır. Salam, axşam canlı yayıma qoşul problemlidir. Hara gedirəm, şikayət edirəm, bu şey baxmırlar. Saat neçədə qoşulum, mənə kömək edə biləcəksiniz. Qoşuldu, Sami ümidi. Baba, bayişli qəhbənin yazdığına baxa. İndi də baba, baba, bu bayişli qəhbədir. Baba, bu bayişli qəhbədir deyələ. Baba, bu bayişli qəhbə. İndi də qoşuluram, məni sövür. Ha, bax. Görürsün. Sən məni söyəcəksiniz. Ananız Mehribanı söyəcəm. Atanız İlhamı söyəcəm. Onun qızlarını söyəcəm. Hələ mən bildiyiniz kimi 6-cı gün gecikdim, marketə çatamadım. Printerin kraskası gəlibdi. Gedib onu götürəcəm inşallah sabah və ondan sonra İlhamın nəvələrinin ağzına verəndə yer-yerindən oynayacaq. Ləman dəlxanaya girməlidir ya da həbsxanaya? Bir, Ləman dəlxanaya ya həbsxanaya girməlidir. Əsas tələbim budur. İkinci, bu gör-göt verənlər mənə qarşı hücum çəkməməlidirlər. Məni kimsə söysə çox pis oyun çıxardacam burada. Dəyələmədələm, dəyələ soydaşlarım, sabah birinci gündür. Sizi də çox incitməyim, özüm də incimiyim. Həm arada bir olur ki, bir iş saat çıxanda mən də istəyirəm gedim bir işləyim. Çünki sizdə yox, məndə yox. Pulu olan da ağzına siz verəsiniz. Pulu olan göt verən də heç bir blogerə kömək eləmir. Heç bir blogerə kömək eləmir. Alo, alo, alo. Efirdəyim, nə edir ki, efirə vermirəm səsini, nə məsələ idi? Buyur, buyur, buyur. Buyurun. Buyurun. Mən Qabil bəy sevən ki, məni orada şey nə deyirlər ona, Ləman qazı söydü ki, Qabili sevəni söydü, nə bilim, indi ki, o şey söydü, qazı söydü, olan 7 nəslini sikim məndə, Ləmanın da o qazının da, o səni söydü var, onun da 7 sülalesini sikim. Bax belə, qoy, bilət də qoyadır. Əsr Şuşa Fatihidir danışan, gördünüz, əsr qazi belə olur, sağ ol, bəy, sağ ol, sağ ol. Onun kimliyini saxlayıram mən, bu çünki elə belə adam deyil, bu Şuşaya süncü bıçağını deşə-deşə çıxan oğlanlardandır. Ona görə bunu o yaşmanın uşaqlarından. Deməli, deyəli, mən ümumiyyətcə yaşmadan çox adamla əlaqə saxlayıram, hamısından çox adamla əlaqə saxlayıram. Görək bu kimdir, bunu yazırlar, kim idi mənə söyləyən, hər nəyəsə, görək yazsalar, düzmə yazacaqlar. Seymur Nağızadə. Seymur Nağızadədir bu. Məni söyən qəhbənin balasının adı Seymur Nağızadədir. 1 aprel 1991-ci ildə doğulubdur yazılır. 1 aprel 1990 təvəllüdü. 1 aprel 1991. Ebi yoxdur. Nəysə. Ləmanın da götünü kimsə iynəliyirsə, çəkin atın mənə. Qabil sevənlər,
siz bir ordusunuz, siz balacadan değilsiniz, siz geleceğin prezidenti için mübarizə aparırsınız, geleceğimiz için mübarizə aparırsınız, evlatlarımızın geleceği için Allah yolundan mübarizə aparırsınız, İmam Hüseyin yolundan mübarizə aparırsınız, hak yolunda, demokratiya yolunda. Demokrat olmasa, mənə nə peyğəmbər lazımdır, nə İmam Hüseyin lazımdır, nə belə devlet lazımdır mənə. Çünkü demokratiya lazımdır, birinci demokratiya lazımdır. Her şey demokratiyadan sonra gelir. Her şey demokratiyadan sonra gelir. Bilirsiniz değerli vətənlərim, değerli soydaşlarım. Onun anası bağadan daladan qazi aydın mı? Ay o qazdan demeli, demeli. Buna bak, indayla bak, indayla bak, indayla bak. Sikirlər ucu bunu, buna bak. Məni paylaşanı söyü bey məni. Məni paylaşanı söyü. Bayağı ucu getdi. Əzəm ətənəm, növrəni dedim de yazın çatda. Hamı onu zəng eləsin, gəncəllər onu sizə tapşırdım. Sadəcə başa salın, mən qan tökülməsinin əleyhinəyəm. Neydi bu nömrəsi? 55'dən 581-45-48. Ostur bindi ayları, buna bağı, deyir, mən paylaşan arvadını belliyim. Buna bağı, buna bağı. Buna bağı, indi ostur bindi ayları, bağı, buna bağı, buna. Sən hələ yaşayasın, sən indən sonra gecə çölə çıxma. Gecə çölə çıxma, haradasa qabil sevməni ilişdirəcəksən. Gecə çölə çıxma. Nə danışsan, həmsa xalqın ümid yeridir qabil. Sən dedim, gecə çölə çıxsan, sənin götünlə ikinci deşiyə çıxacaqlar. Deyəl əmədən əlim, deyəl soydaşlar. Qabildən düzünə, qabildən düzünə heç o çör, çöp, kimlərsə, kimlərsə qabilə mani olmağına baxmayın. Bax, Vidadi İskəndərli artıq görürsün necə dəstəkləyir qabili. Görürsün necə dəstəkləyir qabili. Artıq deyəl əmədən bu damarında zərrə qədər heç olmasa bir mübarizə ruhu olan adam sadəcə hədəfi Əliyevləri götürməlidir hədəfdə. Vəssalam. Əliyevlərdən başqa hədəfimiz yoxdur. Əliyevləri rədd edin, sonra kimin kimlə razborkası varsa aparar. Sağ olun, salamat qalın. Bəyənin. Bəyənməyən Bayram Nurludur. Bayram Nurlunun sünnət ətidir məni bəyənməyən. Vəssalam. Bəyənin və paylaşın. Sağ olun, salamat qalın.